Bugün biz su təsərrüfatında mövcud olan problemleri müzakirə edəcəyik. Görüləcək işler haqqında danışacağıq. İnfrastruktur layihələri arasında su layihələrinin xüsusi yeri vardır. Ve biz ülkemizde ardıcıl şekilde bütün infrastruktur layihələrini icra edirik. Bu layihələrin icrası nəticəsində ülkemiz sürətlə inkişaf edib. Ve eğer bu layihələri biz icra etməsəydik, bugün ülkemizin dayanıqlı inkişafı mümkün olabilməzdi. Tabii ki, infrastruktur layihələri arasında prioritetler müəyyən edilməliydi. Ve 2004-cü ildə birinci regionların sosial-iqtisadi inkişafı dövlət proqramı qəbul olunanda bu prioritetler çox açıq şəkildə ortaya qoyuldu. O vaxt bizim infrastrukturla bağlı problemler kifayət qədər ciddi idi. Ölkəmizdə enerji defisiti mövcud idi. Biz elektrik enerjisinin istehsalı ilə bağlı büyük problemlərlə üz-üzəydik. İdxaldan asılıydıq. Və əlbəttə ki, ilk növbədə bu sahədə vəziyyət normallaşdırılmalıydı. Çünki əks təqdirdə hər hansı bir inkişafdan söhbət gedə bilməzdi. Və son illərdə enerji sektoruna qoyulan vəsait, bu sahədə aparılan müasirləşmə imkan yaratdı ki, biz nəinki özümüzü artıq uzun müddət ərzində elektrik enerjisi ilə təmin edirik, eyni zamanda bizim əlavə generasiya güclərimiz nəticəsində artıq ixrac imkanlarımız da yaranmışdır və bu ixrac artıq öz coğrafiyasını genişləndirir. Təbii ki, bu sahəyə çox böyük investisiyalar qoyulmalıydı və qoyuldu və bugün 30-dan çox elektrik stansiyamız enerji təhlükəsizliyini təmin edir. Son vaxtlar bu sahədə daha böyük həcmli işlər görülüb və itirilmiş güclərin bərpası məsələləri öz həllini tapıb, haradasa 800 megavattan çox mövcud olan stansiyalarda itirilmiş güclər bərpa edildi və bu proses davam etdirilir. Yəni, bütün enerji təsərrüfatı müasirləşir. Əlbəttə ki, o vaxt ölkəmizdə qazlaşmanın səviyyəsi çox aşağı səviyyədə idi və görülmüş işlər nəticəsində bugün qazlaşma ölkəmizdə 96%-a çatıbdır. Və bu, deyə bilərəm ki, dünya miqyasında ən yüksək göstəricilərdən biridir. Amma nəzərə alsaq ki, sənayimiz artır, təbii qaza tələbat artır və bizim elektrik stansiyalarımız yalnız təmiz enerji resursları əsasında fəaliyyət göstərir, təbii qaz və su. Artan əhali, əlbəttə ki, bu sahəni bundan sonra da prioritet olaraq bizim diqqətimizdə saxlayacaqdır. Nəqliyyat infrastrukturu böyük dərəcədə müasirləşib. Bütün nəqliyyat layihələri sadalamaq hesab edirəm ki, yersizdir, çünki bu haqda dəfələrlə İctimaiyyətə məlumat verilib, sadəcə olaraq onu demək kifayətdir ki, bugün Davos Ümumdünya İqtisadi Forumunun hesabatında bu sahədə görülmüş işlərə çox yüksək qiymət verilir. Hava nəqliyyatının səmərəliyinə görə Azərbaycan dünyada 11-ci, dəmir yollarının səmərəliyinə görə isə 12-ci yerdədir. Avtomobil yollarının keyfiyyətinə görə Azərbaycan 27-ci yerdədir dünya miqyasında və bütövlükdə infrastrukturla bağlı olan vəziyyətə görə Azərbaycan dünyada 34-cü yerdədir. Təbii ki, bu infrastruktur layihələri arasında içməli su və meliorasiya layihələri öz yerini tapıbdır. Deyə bilərəm ki, bu sahədə də son illərdə böyük işlər görüldü. Bu sahə diqqətdən kənarda qalmadı və sadəcə olaraq bir neçə rəqəmi ictimaiyyətin diqqətinə çatdırmaq istərdim. 2004-cü ildə ki, birinci regionların sosial-iqtisadi inkişafı dövlət proqramı qəbul edilmişdir. O vaxt içməli su ilə Azərbaycanda təminat 40% səviyyəsində idi. Bugün isə bu rəqəm 70%-a çatıbdır. Bakı şəhərində
içmeli suyu devamlı şekilde alan əhalinin sayı 29% idi. Bugün bu rəqəm təxminən 82% çatıbdır. Regionlarda isə içməli su ilə əhalinin əhatə dairəsi cəmi 9% idi. Bugün bu rəqəm 63%-dir. Bu doğrudan da tarixi nailiyyətdir. Biz bunu etmişik və ilk növbədə insanların sağlamlığı üçün, iqtisadiyyatın, kənd təsərrüfatının inkişafı üçün. Ancaq bununla bərabər bu rəqəmlər onu göstərir ki, biz istədiyimizə tam nail ola bilməmişik. Və buna görə bundan sonra içməli su layihələri, meliorasiya layihələri bizim gündəliyimizdə ən vacib məsələlər kimi duracaq və bugünkü müşavirənin əsas məqsədi odur ki, bundan sonraki illərdə bu sahədə buraxılmış səhvlər, mövcud olan çatışmamazlıqlar aradan qaldırılsın, vahid idarə etmə mexanizmi işlənib təqdim edilsin və biz ardıcıl olaraq qısa müddətli, orta müddətli və uzun müddətli fəaliyyət planımızı icra edək və bunun nəticəsində İçməli su ilə və suvarma suyu ilə təminat Azərbaycanda 100% olmalıdır. Suvarma suyu ilə bağlı görülmüş işlər də hesab edirəm ki, diqqətə layiqdir. Çünki əgər bu işləri biz görməsəydik, bugün bizim vəziyyətimiz çox ağır ola bilərdi. Və bir neçə layihə, onlar həm içməli su layihəsi kimi və suvarma suyu layihəsi kimi xidmət göstərir. Və son illərdə Azərbaycanda həyata keçirilən məhəng su layihələri tamamilə vəziyyəti müsbət tərəfə dəyişmişdir. Onların arasında xüsusilə Oğuz-Qəbələ-Bakı su kəmərini mən qeyd etmək istərdim. Bu kəmərin çox böyük əhəmiyyəti var. İlk növbədə böyük həcmdə təmiz içməli su Bakı şəhərinə çatdırılır. Və nəzərə alsaq ki, bizim su resurslarımızın böyük hissəsi xarici ölkələrdə formalaşır, Oğuz-Qəbələ-Bakı su kəməri sırf yerli mənbə üzərində inşa edilmiş böyük layihədir. Və bu layihənin inşası demək olar ki, bizim ilk neft gəlirlərimiz əldə olunandan sonra başlamışdır. Və o vaxt mən demişdim ki, biz qara qızılı insan kapitalına çevirməliyik və Oğuz-Qəbələ-Bakı su kəməri bunun əyani sübutudur. Çünki bizim neft gəlirlərimiz 2006-cı ildən sonra ölkəyə gəlməyə başlamışdır ki, o vaxt Bakı-Tbilisi-Ceyhan neft kəməri istismara verildi və o zaman bizim gəlirlərimiz əlbəttə ki, çox aşağı səviyyədə idi. Ancaq ilk növbədən bu gəlirləri məcburi köçkünlərin problemlərinin həllinə və su məsələlərin həllinə biz yönəldik. Və indi mütəxəssislər yaxşı bilir ki, əgər bugün Oğuz-Qəbələ-Bakı su kəməri olmasaydı, Bakı şəhərinin su problemləri çox kəskinləşə bilərdi. Bu yeganə layihə deyil, eyni zamanda Taxta Körpü su anbarının tikintisi hesab edirəm ki, tarixi layihədir. Çünki bu anbarın su tutumu kifayət qədər böyükdür, 270 milyon kub metr və eyni zamanda Taxta Körpü su anbarından Ceyranbatan su anbarına qədər yeni beton kanalı tikilibdir və Taxta Körpü su anbarının xüsusi əhəmiyyəti ondadır ki, Samur çayının suları orada yığılır və təbii yollarla təmizlənir və eyni zamanda artıq yeni bir rezervuardan Ceyranbatan su anbarına su gəlir. Çünki buna qədər birbaşa Samur çayından kanal vasitəsilə su Ceyranbatana gəlirdi və əgər bu ortada böyük su hövzəsi olmasaydı, biz bugün Bakını içməli su ilə təmin edə bilməzdik. Bu bir mənalıdır. Ona görə bu layihənin və ümumiyyətcə Samur çayının sularının ədalətli bölüşdürülməsi üçün
çok büyük işler görülüp ve bu lahenin icrası için çok büyük işler görülüp ve aynı zamanda bu Şabran, Siyazen, Xızı rayonlarında suvarılan ekin sahalarını böyle derecede artırıp hardasa 30 bin hektar suvarılmayan torpaqlara su verilir ve o torpaqlarda indi geniş kent təsərrüfatı tədbirləri görülür. Digər böyük layihə Ceyranbatan su anbarının yenidən qurulması və müasir təmizləyici qurğuların inşa edilməsidir. Və bu layihə başa çatanda o vaxt bu təmizləyici qurğu dünyanın ən böyük təmizləyici qurğusu kimi hesab olunurdu, bilmirəm, o vaxtdan bugünə qədər bəlkə də daha da böyük qurğular haradasa tikilib. Amma söhbət ondan getmir. Əsas məsələ odur ki, Bakı şəhərinə keyfiyyətli suyun verilməsi artıq mümkün olubdur. Təbii ki, Şəmkirçay su anbarının əhmiyyətini də mən qeyd etməliyəm və bugün Şəmkirçay su anbarı bizim su resurslarının bölüşdürülməsində və yığılmasında xüsusi rol oynayır. Orada su tutumu 165 milyon kub metrdir və qərb zonasının bir neçə rayonu bu imkanlardan faydalanır. Orada əkin sahələri genişləndirilir və beləliklə Taxtakörpü şimal, Bakı, Şəmkirçay, qərb zonasının su ilə təminatında mühüm rol oynayır. Bununla paralel olaraq son illərdə Göytəpə bu cənub zonasında yerləşən və Tovuzçay su anbarları da inşa edilib və son 15 il ərzində yaradılmış böyük su anbarlarının həcmi 470 milyon kub metrdir. Bu mütəxəssislər bunu yaxşı bilir ki, çox böyük rəqəmdir. İçməli su layihələrinə gəldikdə bu layihələrin xüsusi əhəmiyyəti var və mənim təşəbbüsümlə bu layihələr ardıcıl olaraq icra edilir. Bugün bizim əksər şəhərlərimizdə içməli su və kanalizasiya layihələri icra edilib. Cəmi bir neçə şəhərdə bu işlər hələ ki tamamlanmayıb, amma iş gedir. Və bu sahədə həm müsbət, həm mənfi təcrübəni biz təhlil etməliyik. Çünki mənə verilən məlumata görə bəzi hallarda suyun mənbələri düzgün seçilməmişdir və təbiətin dəyişməsi, iqlim dəyişikliyi, o cümlədən son iki il ərzində yaşanan quraqlıq və bunun riskləri hesablanmamışdır. Ona görə bugün bəzi yerlərdə ki, orada içməli su layihələri başa çatıb, orada su qıtlığı yaranıb. Ona görə bu məsələ çox ciddi araşdırılmalıdır və əlbəttə ki, bayaq gətirdiyim rəqəmlər onu göstərir ki, böyük inkişafa biz nail olduq, ancaq hələ ki görüləsi işlər çoxdur. Bununla paralel olaraq mənə son vaxtlar yerlərdən hər gün məktublar gəlir və quraqlıq nəticəsində və bəzi hallarda adiyyəti qurumların laqeyd münasibəti nəticəsində çox ciddi problemlər yaranıbdır. Və daha çox fermerlər, sahibkarlar gündə hardasa ondan çox rayondan məktublar gəlir. Bu məktublar Prezident Administrasiyasında və Nazirlər Kabinetində bu məktublara baxılır. Bu siqnallar nəzarətdədir və operativ qaydada bu məsələlər həll olunur. Ancaq biz bu məsələləri kompleks şəklində həll etməliyik ki, gələcəkdə bütün xoşa gəlməz təbii problemlərin yaratdığı mənzərəyə və bu problemlərin yaratdığı çətinliklərə hazır olaq. Ona görə bax, qeyd etdiyim məsələlər bir mənalı şəkildə göstərir ki, içməli su və meliorasiya problemləri nəinki diqqət mərkəzindədir, bu problemlərin həllində çox böyük işlər görülüb. Ancaq keçən il yaşanan quraqlıq onu göstərdi ki, biz bu böhranlı vəziyyətə hazır deyilik.
böhranlı vəziyyətdə nə etmək lazımdır? Bunu adiyyəti qurumlar düzgün müəyyən edə bilməyiblər. Ona görə keçən il biz vaxt itirmişik. Keçən il əgər adiyyəti qurumlar fəal işləsəydilər və günahı bir-birinin üstünə yıxmasaydılar və çox, necə deyərlər, təxirə salınmaz tədbirlər görsəydilər, bugün biz bu problemlərlə üzləşməyəcəkdik. Çünki bu problemlər həm insanların sağlamlığına mənfi təsir göstərir, kənd təsərrüfatının inkişafına təsir göstərir. Çünki su həyat deməkdir və ilk növbədə insanların sağlamlığı böyük dərəcədə təmiz içməli sudan asılıdır. Eyni zamanda ekoloji tarazlıq, eyni zamanda ətraf mühiti su resursları çox böyük təsir göstərir. Kənd təsərrüfatının inkişafına. Biz kənd təsərrüfatımızı intensiv yollarla inkişaf etdirməliyik və buna nail olmaq üçün bizim kifayət qədər su mənbələrimiz olmalıdır. Və bu var. Sadəcə olaraq, əgər bu dəhşətli dərəcədə olan itkilər olmasaydı, biz mövcud su resursları ilə özümüzü tam təmin edə bilərdik. İndi bu məsələ indi araşdırılır. Bəzi hallarda itkilər 50%-a çatır. 40%-dir. Bu dözülməzdir. Biz suyu itiririk və beləliklə o əkin sahəsinə çatmır, insanın evinə çatmır, əksinə torpaqlara ziyan vurur. Bizim indi ən çox əmək tutumlu sahələr taxılçılıq, pambıqçılıqdır. Pambıqçılıq ümumiyyətcə su olmadan inkişaf edə bilməz. Amma pambıqçılıqda bizdə hardası 200-300 min adam işləyir, cəlb olunubdur bu işlərə. Öz ailə büdcəsini təmin edir. Taxılçılıqda müasir texnologiyalar, o cümlədən müasir suvarma sistemlərinin mövcud olan təsərrüfatlarda hər hektardan biz hardasa 70 sentner, bəlkə də 80 sentner buğda alırıq. Bu, inkişaf etmiş ölkələrin səviyyəsindədir. Yəni, bu, deyə bilərəm ki, dünyada ən yüksək səviyyədədir. Bundan yuxarı səviyyə yoxdur. Və əgər su olmasa, biz buna nail ola bilərik, yoxsa yox. Biz indi taxılçılıqda müasir texnologiyaların tətbiq edilməsi ilə mövcud əkin sahələrində, bəlkə də bir qədər az əkin sahələrində daha çox məhsul istehsal edə bilərik, daha az idxaldan asılı ola bilərik. Ona görə su həm həyatdır, həm inkişafdır, həm təhlükəsizlikdir. Ona görə bu məsələlərə belə laqeyd yanaşmaq olmaz. Yəni, açıq deməliyəm, bu başlı-başına buraxılıb. Heç kim bu məsələlə məşğul olmuyub. Adiyyəti qurumlar hərə öz işləri ilə məşğul idi. Koordinasiya aparılmamışdır. Azərsu meliorasiya qurumları sadəcə olaraq dövlət investisiya proqramı müzakirə olunarkən fəallaşırdılar ki, onlara nə qədər dövlət büdcəsindən pay düşəcək. Bəzi hallarda onların təklif elədikləri layihələr ümumiyyətcə diqqətə layiq deyildi. Sadəcə olaraq görürdüm ki, burada məqsəd dövlət vəsaiti götürüb ondan istifadə etməkdir. Amma ondan sonra bu layihələrin səmərəliyinə kimsə baxıb, kimsə bunu təhlil edib, yox. Ona görə bəzi böyük həcmdə investisiyaya qoyulmuş layihələr faktiki olaraq heç bir səmərə verməyib. Necə ola bilər ki, suyun mənbəyi düzgün təhlil edilmir, o qədər böyük xərc çəkilir, boru xəttləri çəkilir, vətəndaşlar buna sevinir, sonra da min dənə bəhanə gətirirlər ki, belə oldu, elə oldu, su çatmadı, yeni mənbə axtarmalıyıq, yenə pul verin, yenə vəsait verin, yeni mənbə axtaracaq. Buna son qoyulmalıdır. Ona görə mən bütün bu işləri indi mütəşəkkil qaydada tənzimləyəcəm və adiyyəti qurumlara göstərişlər verilir. Ciddi nəzarət mexanizmi olmalıdır. İlk növbədə xərclərə ciddi nəzarət mexanizmi. Yoxsa sifariş gəlir Azərsudan, meliorasiya və su təsərrüfatı sənədar cəmiyyətindən bu qədər mənə pul lazımdır ki, bunu eləyim. Amma sonra baxırlar, görürlər ki, bunun texniki iqtisadi əsaslandırması yoxdur. Hardan bu rəqəmlər götürülüb? Havadan.
investisiya proqramına ciddi nəzarət yox idi. Nəyi sifariş edirdilər, onu da verirdilər. Və sonra necə xərclənirdi? Buna son qoyulmalıdır. Ona görə bugünkü müşavirədə mən indi giriş sözümdə deyirəm hansı işlər görülüb, amma bu işlərin görülməsi nəticəsində daha böyük səmərə əldə oluna bilərdi. Əfsuslar olsun ki, bu belə deyil. Və bundan sonra yalnız koordinasiya şəklində bu işlər aparılmalıdır. İndi mənə məlumat verilir ki, bizdə heç vaxt su balansı tərtib edilməmişdir. Necə ola bilər? Bizim enerji balansımız tərtib olunur. Buna görə biz bu sahədə il boyu bilirik nə etmək lazımdır, nə qədər yanacaq, hansı quruma lazımdır. Yaxşı, su balansını tərtib etmək. Yəni, bunu prezident mi deməlidir? Bunu aidiyyəti qurumlar etməlidirlər. Bizim yeraltı, yerüstü su rezervlərimiz qiymətləndirilməyib. Son dəfə Sovet vaxtında qiymətləndirilib. Ondan sonra qiymətləndirilməyib. İndi arteziyan quyuların qazılması prosesi gedir. Amma baxmaq lazımdır. Harada qazılmalıdır, necə qazılmalıdır? Yeraltı su mənbələrinə bunun təsiri necə olacaq? Düzgün yerlər seçilməlidir. Çünki mən deyirəm, burada əsas məqsədi bu qurumlar, onda görürlər ki, pul ver, arteziyan qazım, pul ver, su çəkim, pul ver, nə bilim, bunu eləyim. Yaxşı, bunu veririk. Amma sonra bir çox hallarda səmərəsiz olur. Və xərclərə deyə bilərəm ki, nəzarət çox aşağı səviyyədədir. İndi mənə deyirəm, hər gün ondan çox məktub gəlir. Mən Prezident Administrasiyasına, Nazirlər Kabinetinə tapşırıq verirəm. Onlar baxırlar, operativ şəkildə həll edirlər. Axı, bu onların demək olar ki, əsas işi deyil. Bunu aidiyyəti qurumlar etməlidirlər. Nə üçün bu məktublar mənə yazılır? Ona görə ki, aidiyyəti qurumlara yazılanda onlar əhəmiyyət vermirlər, başdan eləyirlər. Nə qədər belə faktlar var və nə qədər biz buna dözməliyik? Ona görə mən bu il artıq vəziyyəti tam təhlil edərkən, aprel ayında xüsusi komissiya yaratmışam. İndi komissiya 3 ay işləyib və müntəzəm olaraq bu müddət ərzində mənə məlumat verib. Görmüş işlər, mövcud olan problemlərlə bağlı məlumat verib. İndi komissiyanın rəhbəri Baş Nazirin Mavini Şahin Mustafayevdir. Komissiyanın tərkibində nazirlər, aidiyyəti qurumların rəhbərləri fəaliyyət göstərir. Amma əgər bütün aidiyyəti qurumlar öz işini düzgün qursaydılar, bu komissiya ehtiyac olmayacaqdı. Necə ola bilər ki, 3 ay ərzində işləyən komissiya son bəlkə də 20 il ərzində görülən və təhlil baxımından, təklif baxımından daha dəyərli, əhmiyyətli nəticə hasil edir? Deməli, bunu etmək mümkündür, mümkündür. Sadəcə olaraq, heç kimin vecinə deyildi. Biri birinin üstünə yıxırdı. Ortalıqda da nə? Quraqlıq, 2 il. Və gələn il də ola bilər. İndi iqlim dəyişikliyi elə məsələdir ki, bütün dünya bunu müzakirə edir. Və bəzi hesablamalara görə, əgər operativ tədbirlər görülməsə, 2030-cu ildə bizdə, ölkəmizdə səhralaşma prosesi sürətlə gedəcək. Nədir siz istəyirsiniz? Səhraya dönsün Azərbaycan. Ona görə son qoyulmalıdır. Və bütün qüsurları buraxan, bu məsələyə laqeyd yanaşan vəzifəli şəxslər cəzalandırılmalıdır. İndi isə mən söz verirəm Şahin Mustafayeva, görülmüş işlərlə bağlı məlumat versin və təkliflər versin. Buyur. Möhtərəm cənab prezident, cari ilin birinci yarısının sosial iqtisadi inkişafının yekunlarına və qarşıda duran vəzifələrə həsr olunmuş müşavirədə məruz olunduğu kimi su ehtiyatlarının az olması, iqlim dəyişməsi və orta temperaturun yüksəlməsi, əsasən qonşu ölkələrdən daxil olan yerüstü su ehtiyatlarının, çaylarda sululuğun və yağıntıların əhəmiyyətli dərəcədə azalması, digər tərəfdən ölkə iqtisadiyyatının, o cümlədən kənd təsərrüfatının inkişafı,
əkin sahalarının suvarma və içməli su təchizatı üzrə şəbəkələrin genişləndirilməsi nəticəsində suya tələbatın artması son illərdə ölkədə su çatışmazlığını çətinləşdirmişdir. Bu şəbəkədə tərəfinizdən xüsusi vurğulandığı kimi bütün bunlar son nəticədə su təhlükəsizliyi məsələsini ən aktual mövzulardan birinə çevirmişdir. Bu baxımdan xüsusilə cari ildən ölkənin su ehtiyatları sahəsində gərgin vəziyyət yaranmışdır. Hazırda əsas su anbarlarında 10.5 milyard kubmetr tutuma qarşı əvvəlki illərdən kəskin aşağı səviyyədə cəmi 11.1 milyard kubmetr su mövcuddur ki, bunun da 8.6 milyard kubmetr ölü həcmdir. Müqayisə üçün qeyd edim ki, əsas su anbarlarında suyun həcmi 2019-cu ildə 12.9 milyard, 2018-ci ildə 14.1 milyard, 17-ci ildə 14.2 milyard, 16-cı ildə isə 16.5 milyard kubmetr olmuşdur. Eyni zamanda strateji əhəmiyyət kəsb edən Mingəçevir su anbarında 15.7 milyard kubmetr tutuma qarşı 8.8 milyard kubmetr su mövcuddur ki, bunun da 7 milyard kubmetri ölü həcmdir. Halbuki sözügedən anbarda suyun həcmi 19-cu ildə 9.7, 2018-ci ildə 10.9, 17-ci ildə 11.6, 16-cı ildə isə 13.6 milyard kubmetr təşkil etmişdir. Rəhbərliyinizlə əvvəlki illərdə böyük həcmdə işlərin həyata keçirilməsinə, ehtiyat tədbirləri görülməsinə, məsələn, Taxta Köprü, Şəmkir çayı, Tovuz çayı, Göytəpə, Naxçıvanda Heydər Əliyev, Bayxır su anbarlarının, Oğuz Qəbələ, Bakı su kəmərinin və s. layihələrinin inşa edilməsinə baxmayaraq, hazırda kəskin su çatışmazlığı müşahidə edilir. Möhtərəm Cənab Prezident, su ehtiyatlarının əməli istifadənin təmin edilməsi, su təsərrüfatının idarə olunmasının təkmilləşdirilməsi və bu sahədə fəaliyyətin əlaqələndirilməsi məqsədilə müvafiq sərəncamımızla komissiya yaradılmışdır. Su təsərrüfatı üzrə idarə etmədə sahələrarası koordinasiyanın zəif olması, sudan istifadədə itkilərin yüksək olması, sudan optimal bölgü əsasında və qənaətlə istifadə edilməməsi, suvarmada suya qənaət edən müasir texnologiyalardan istifadənin aşağı səviyyədə olması, nəzarətdən kənar qoşulmalar, uçot nəzarət sisteminin zəif olması kimi problemlərin həll istiqamətində tədbirlərin görülməsi tərəfinizdən komissiyaya tapşırılmışdır. Komissiya ölkə ərazisində su anbarlarında yaranmış vəziyyəti, suvarma mövsümünün başlanması nəzərə alaraq, operativ tədbirlərin görülməsi məqsədilə fəaliyyətini intensiv formada təşkil etmiş və bütün aidiyyəti qurumların koordinasiyası təmin olunmuşdur. Ötən müddət ərzində müxtəlif formatlarda müzakirələr aparılmış, kritik əhəmiyyət kəsb edən obyektlərə səfərlər edilmiş, onlayn müşavirə formasında komissiyanın tam tərkibdə 3 iclası keçirilmiş, zəruri hallarda komissiyada təmsil olmayan bir sıra digər dövlət qurumları cəlb edilmiş və təxirə salınmaz tədbirlərin görülməsi təşkil edilmişdir. Əhəmiyyəti baxımından aşağıdakı tədbirləri xüsusilə qeyd etmək istəyirəm. Su ehtiyatları barədə operativ məlumat sistemi qurulmuş, aidiyyəti qurumlardan alınan məlumatların təhlili, sudan səmərəli istifadə ilə bağlı verilmiş tapşırıqların icrasına gündəlik nəzarət təmin olunmuşdur. Operativ məlumat mexanizmi hazırda elektron su təsərrüfatı informasiya sisteminə inteqrasiya olunur. Xüsusi əhəmiyyətə malik Mingəçevir və Ceyranbatan su anbarları üzrə suvarma, içməli su təchizatı və energetika məqsədləri üçün sudan istifadə rejimi təsdiq olunmuş, hətta Mingəçevir su anbarından sudan istifadə üzrə hər 10 gündən bir yenilən iş rejimi tətbiqi qərarı alınmışdır. Məhdud su ehtiyatlarının ədalətli, optimal və proporsional bölgüsü prinsip əsasında 580 mindən artıq əkin sahəsi üzrə suvarma qrafikləri tərtib olunmuşdur. Suvarma qrafikləri bütün maraqlı tərəflər imzaladıqdan və rəsmi saytda dərc edildikdən sonra tətbiq edilir. Yaradılmış proqram təminat sayəsində elektron kənd təsərrüfatı informasiya sisteminə su modulu kimi inteqrasiya olunan sudan istifadə qrafikləri növbəti mərhələdə əkin sahələrini və subsidiyalaşmanı optimal şəkildə planlaşdırmaq imkanı verir. Belə ki, tərtib olunmuş suvarma qrafikləri suvarma dövrü başlamamışdan əvvəl kənd təsərrüfatı bitkilərinin suvarması üçün tələb olunan suyun sifarişini formalaşdırmağa, beləliklə əkin siyasətinə uyğun daha təkmil suvarma təchizatının qurulmasına, digər tərəfdən isə məhdud su ehtiyatları və əkin növünün suya tələbatı nəzərə alınmaqla əkin sahələrinin optimal şəkildə planlaşdırmasına şərait yaradır. Suvarmaya dair problemlərin operativ qaydada həlli məqsədi ilə Kənd Təsərrüfatı Nazirliyinin 60 rayon üzrə Dövlət Əqrar İnkişaf Mərkəzlərinə Melorasiya və Su Təsərrüfat Səhmdar Cəmiyyəti nümayəndələri cəlb edilməklə birgə fəaliyyəti əlaqələndirilmişdir. Ekologiya və Təbii Sərvətlər Nazirliyi ilə birlikdə Bakı metropoliteni ərazisindəki qrunt sularından yaşıllıqların suvarmasına istifadə istiqamətində layihə təklifləri hazırlanmışdır.
Belə ki, aparılan analizler sərfi saatta 127, bu surtlarda 2500-3000 kub edir. Suyun suvarmaya yararlı olduğu göstermiştir ve bu sudan artık istifadeye başlanmıştır. Zərur istiqamətlərdən biri de hidrotexniki qurğuların mühafizəsinin gücləndirilməsi ve həmin qurğulara mümkün mənfi təsirin qarşısına alınması baxımından qum çıngıl kərxanalarının fəaliyyətinə nəzarət mexanizmlərinin təkmilləşdirilməsidir ve bu istiqamətdən müvafiq iş aparılır. Möhtərəm Cənab Prezident, bugün su təsərrüfat sahasında uçot ve nəzarət işinin təkmilləşdirilməsi həlli vacib məsələ kimi qarşımızda durur. Suyun mənbədən götürülməsindən son istehlakçıya dək bütün mərhələlər üzrə uçotun və dəqiq qiymətləndirmənin aparılması ilə bağlı təxirə salınmaz tədbirlər həyata keçirilməlidir. Bu baxımdan operativ tədbirlərlə yanaşı, ölkə üzrə ilk dəfə su təsərrüfatı balansı tərtib edilmişdir. Su təsərrüfatı balansının formalaşdırılması üçün su təsərrüfatı subyektlərinin məlumatlarının elektronlaşdırılması və hesabatın alınması ilə bağlı elektron su təsərrüfatı informasiya sistemi yaradılmışdır. Birinci mərhələdə su təsərrüfatı balansı sistemə ayrıca modul şəklində daxil edilmişdir. İkinci mərhələdə aidiyyatı dövlət qurumlarının informasiya sistemlərinin inteqrasiyası, üçüncü mərhələdə isə su obyektlərinə daxil olan, çıxan və obyektlərdə olan suyun həcmi ilə bağlı ölçmə cihazlarının və digər avadanlıqların məlumatlarının real vaxt rejimində ötürülməsi və dövrü hesabatların əldə edilməsi təmin olunacaqdır. Eyni zamanda, əsas su və su təsərrüfat obyektlərində müasir ölçmə cihazlarının quraşdırılması həyata keçirilir. Bu vaxta qədər xüsusi əhəmiyyətli obyektlərinin su ehtiyatlarından müasir ölçmə cihazları tətbiq edilmədən və ya ümumiyyətlə ölçmə aparılmadan istifadə edilmişdir. Hazırda prioritet hesab edilən məntəqələr üzrə Fövqəladə Hallar Nazirliyinin Su Ehtiyatları Dövlət Agentliyi tərəfindən 12, Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən 25 müasir ölçmə cihazını quraşdırılaraq yaxın günlərdə tam funksional hala gətirilməsi üzərində intensiv iş gedir. Artıq Mingəçevir su anbarında və çıxışlarında quraşdırılan müasir ölçmə cihazları tam işlək vəziyyətdədir və Cənab Prezident məruz edim ki, artıq 3 gündür biz real müasir ölçmə cihazları vasitəsilə əsas su anbarımızın həm çıxışlarını, həm su həcmini nəzarətə götürmüş. Möhtərəm Cənab Prezident, cari ilin birinci yarısının sosial-iqtisadi inkişafının yekunlarına və qarşıda duran vəzifələrə həsr olunan müşavirədə vurğuladığınız kimi, su təsərrüfatı sahəsində vahid idarə etmə və nəzarət sisteminin effektiv koordinasiyanın olmaması su ehtiyatlarından səmərəsiz istifadəyə gətirib çıxarmışdır. Su və su təsərrüfatı obyektlərindən dəqiq uçot və optimal bölgü aparılmadan istifadə ilə yanaşı, aparılan monitoringlər kütləvi şəkildə nəzarətdən kənar qoşulma hallarının da mövcud olduğunu ortaya qoymuşdur. Su ehtiyatlarından istifadədə səmərəliliyin artırılması, əhalinin və iqtisadiyyatın artan tələbatına uyğun dayanıqlı su təchizatının təmin edilməsi, su təsərrüfatının idarə edilməsinin təkmilləşdirilməsi məqsədlərinə nail olmaq üçün görünməli tədbirlərə icra edən milli strategiyanın hazırlanması da məqsədə uyğundur. Ölkə üzrə ilk dəfə tərtib olunan su təsərrüfatı balansına əsasən, cari ildə ölkənin su ehtiyatları ötən ilə müqayisədə 2,8 milyard kub metr az, 34,1 milyard kub metr həcmində proqnozlaşdırılır. O cümlədən ilin əvvəlinə su anbarlarında qalıq 10,6 milyard kub metr təşkil etmiş, il ərzində ölkə üzrə formalaşan su ehtiyatlarının 23,5 milyard kub metr olacağı gözlənilir. Proqnoza əsasən, cari ildə ölkə üzrə formalaşan yerüstü su ehtiyatlarının 70%-ni qonşu ölkələrdən daxil olmalar, onun da təqrib arasını tək başına Kür çayı təşkil edir. Göstərilənə nəzər alaraq, Kür çayı hövzəsinin su ehtiyatlarının mühafizəsi və davamlı istifadəsi sahəsində ölkələrarası əməkdaşlığın gücləndirməsi məqsədi ilə müvafiq saziş layihəsi hazırlanaraq aidiyyəti üzrə artıq təqdim olunmuşdur. Möhtərəm Cənab Prezident, qeyd edilənlərlə yanaşı, sudan istifadə zamanı itkilərin azaldılması əlli vacib istiqamətlərdəndir. Həm suvarma, həm də içməli su təchizatı şəbəkələrinə nəzarətdən kənar qoşulmaların aradan qaldırılması, içməli su təchizatı sahəsində sayğaclaşmanın başa çatdırılması, itkilərin azaldılması baxımından xüsusi əhəmiyyət kəsb edir. Suvarma sahəsində itkilərin əsas səbəblərdən biri də suvarma kanallarının əksəriyyətinin torpaq məcralardan olmasıdır. İtkilərin azaldılması və su ehtiyatlarının səmərəli istifadəsi məqsədi ilə suvarma kanallarının əsaslı təmiri və yenidən qurulması üzrə prioritet layihələrlə bağlı təkliflər hazırlanır.
Aynı zamanda ülkede su ihtiyatlarının artırılması ve bu istikamette dağ çaylarının sularının yığılması için relefe uygun yaratılması nezarda tutulan su tutarları üzere de prioritet layihalara, habele içmeli su teçhizatı için yeni mevzelerin müayen edilmesine dair teklifler hazırlanır. Prioritet meselelerden biri de energetik sahasında su ihtiyatlarından semerali istifade ile bağlıdır. Malum olduğu gibi suvarma dövrü esasen 5 aydır, Mayıs-Sentyabr ayları. Hususi ehemmiyyətli su ambarlarında geri suvarma dövründə, o cümlədən qış aylarında su ehtiyatlarının artırılması məqsədilə istilik elektrik stansiyalarının soyutma sistemlerinin müasirləşdirilməsi, istilik elektrik stansiyalarında soyutma məqsədilə sudan qənaətli istifadənin təmin edilməsi, ölkə üzrə elektrik enerjisi tezliyinin daha optimal formada tənzimlənməsi imkanları araşdırılmalıdır. Göstərilənlərlə yanaşı aşağıdakı tədbirlərin həyata keçirilməsini zəruri hesab edilir. Kür Araz ovalığında yerleşen ve içmeli su talabatı Kür çayından temin edilen yaşayış məntəqələrinin su təchizatının alternatif mənbələri hesabına temin edilmesiyle bağlı təkliflərin hazırlanması, qrunt sularından təmizlənmiş tullantı sulardan ve Xəzər dənizin suyundan istifadə imkanlarının araştırılması, subartizyen ve artizyen quyularının sifarişi, ləndirilməsi, qazılması ve istismarı qaydalarının hazırlanarak təsdiq edilmesi, kənd təsərrüfatı məhsullarının istehsalçılar tərəfindən suvarmada müasir texnologiyalarının tətbiqinin təşviq olunması, suvarma suyundan güzəşli istifadə ilə bağlı yeni mexanizmin hazırlanması. Möhtərəm cənab prezident, bugünkü müşavirədə verəcəyiniz tapşırıqlar da daxil olmaqla su ehtiyatlarından səmərəli istifadənin təmin edilməsinə bağlı qarşımıza qoyduğunuz bütün vəzifələr yerinə yetiriləcəkdir. Diqqətinizə görə təşəkkür edirəm. İndi söz verilir kənd təsərrüfatı naziri İnam Kərimov. Möhtərəm cənab prezident, quraqlıq və su çatışmazlığının təsir etdiyi ən mühüm sahələrdən biri də kənd təsərrüfatıdır. Ölkə üzrə su istehlakının 80%-ə yaxını məhz kənd təsərrüfatının payına düşür. Bu ilin əvvəllərindən havaların quraqlıq keçməsi, yağıntıların miqdarının azalması, əkin balansının əsas hissəsini təşkil edən taxılın becərilməsində problemlər yaradıb. Mart-aprel aylarında havaların yağıntılı olması vəziyyəti qismən xilas etsə də, bir sıra xüsusilə Aran rayonlarında 100 min hektar ərazidə taxıl sahələrinə ziyan dəymişdir. Suvarma problemi yaşanmayan digər rayonlarda məhsuldarlıq əvvəlki illə müqayisədə xeyli yüksək olsa da, quraqlıq keçmiş ərazilər səbəbindən bu il taxıl üzrə ümumi nəticə ötən ilə nisbətən 5,5% az aşağı olmuşdur. Nə qədərdir bugün? Bu günləri cənab prezident 90% deməli biçilib, 1 milyon 800 min ton buğda yığılıb və təxminən buğdanın istehsalı 1 milyon 900 ətrafında gözlənir. Məhsuldarlıq nə qədərdir? Məhsuldarlıq yığılmış ərazilərdən, yəni faktiki yığılmış ərazilərdən 31,3 sentner bu günə məhsul. Keçən ildə haradasa 32 idi. Bəli, 31,7 sentner. Bəli, düşüb ama o kadar da yani bu tənəzzül kritik deyil. İndi əgər su təminatı yaxşı olsaydı daha çox məhsuldarlıq ola bilər. Cənab prezident, burada bir məsələ qeyd edeyim ki, faktiki yığılan ərazilər götürülüb burada. Yəni hansı ərazilərdə ki faktiki məhsul yığılmayıb, bu statistikaya daxil edilməyib. Ona görə də bu rəqəmlər bu formada alınıb. Quraqlıq və su çatışmazlığı pambıq bitkisinin becərilməsinə də öz təsirini göstərməkdədir. Cari ildə 100 min hektardan çox sahədə pambıq əkini həyata keçirilib. Pambıq əkinləri üzrə 7 min hektar sahədə birinci vegetasiya suvarması hələ də başa çatmayıbdır. Eyni zamanda hazırki tarixə 49 min hektar sahədə ikinci vegetasiya suvarması həyata keçirilib ki, bu göstərici ötən il müvafiq dövrü ilə müqayisədə 23 min hektar azdır. Pambığın suvarılmasında ən kritik faza ikinci vegetasiya suvarılmasıdır. Yəni keçən ilə dövrdə bugünkü tarixə biz 23 min hektar az ikinci suvarılmanı həyata keçirmişik. Pambığın ikinci vegetasiya suvarılması vaxtında aparılmasa, məhsuldarlığın 25-40% aşağı düşməsi riski ilə üzləşə bilərik. Hazırda pambığın suvarılması üzrə əsas problemlər daha çox Saatlı, Sabirabad, Biləsuvar, Zərdab, Səlyan və Neftçala rayonlarında müşahidə olunur. Bundan əlavə 35 rayon üzrə 50 min hektar sahədə təkər qarğıdalı əkini
nəzərdə tutulub. Cari tarixə 36 min hektar sahədə səpin aparılıb. Hazırda suvarma problemi ilə əlaqədar bu işin həyata keçirilməsində də çətinliklər yaşanılır. Su çatışmazlığı və quraqlıq səbəbindən suya daha çox tələbatı olan bəzi bitkilərin becərilməsi üzrə də məcburi azalmalar baş vermişdir. Belə ki, şəkər çuğunduru üzrə 7500 hektar əkin nəzərdə tutulurdusa, faktiki əkin 4800 hektarda baş vermişdir. Çəltik üzrə 4000 hektar proqnoza qarşı 3000 hektarda əkin aparılması mümkün olmuşdur. Cari vəziyyət meyvə bağları üçün də risklər yaradır. Meyvə bağlarının əsasən çox illik ağaclardan ibarət olduğunu nəzərə alaraq su çatışmazlığının mənfi təsiri daha çox ola bilər bu sahədə. Mövcud vəziyyət yem bitkilərinə və təbii yem mənbələrinə də mənfi təsir göstərir. Suvarma kifayət qədər olmazsa, yem bitkiləri üzrə məhsulları mühüm dərəcədə azala bilər. Həmçinin yağıntının azalması səbəbindən otlaq sahələrində təbii ot örtüyünün zəif inkişafı müşahidə olunur. Bu da ki, heyvandarlığın inkişafına maneələr yarada bilər. Hazırda aqrar sektorda təsərrüfat fəaliyyətinin ən qızğın və ən aktiv dövrüdür. Ancaq növbəti aylarda su təminatı ilə bağlı çətinliklərin davam edilməsi də gözlənilir. Belə ki, əsas su kanallarına verilən suyun həcmi ötən ilin müvafiq dövrü ilə müqayisədə iyul ayının sonuna dək 30% edək, avqust ayında isə 40-50% aşağı düşməsi gözlənilir. Bu söhbət yuxarı Şirvan və yuxarı Qarabağ kanallarının gedir. Su çatışmazlığı və o cümlədən izafi su itkisi torpaqların şoranlaşması və şorakətləşməsinə, eyni zamanda eroziya və səhralaşmaya səbəb olur. Sadalanan problemlər torpağın münbitlik göstəricilərinin pisləşməsinə, nəticədə məhsuldarlığın aşağı düşməsinə gətirib çıxarır. Hazırda su çatışmazlığı fermerləri narahat edən ən aktual problemlərdəndir. Cari ilin birinci yarısında bununla əlaqədar Nazirliyə 2500-dən çox müraciət daxil olub. Müraciətlər əsasən suvarmada yaranmış çətinliklər, subartizan quyularının istismarı və qazılmasında yaranmış problemlər, irrigasiya sistemlərinin nasazlığı, suvarma qrafiklərinin pozulması ilə bağlı olubdur. Bu problemlərin həlli üçün sizin sərəncamınızla yaradılmış komissiyanın koordinasiyası ilə müvafiq tədbirlər görülür, qurumların fəaliyyəti əlaqələndirilir. Mövcud su ehtiyatlarının ədalətli bölünməsi üçün 53 rayon üzrə 580 mindən çox suvarma qrafiki tərtib olunub və Nazirliyin saytında dərc edilib. Suvarma qrafikinə əməl edilməsi ilə bağlı yerlərdə maarifləndirmə və nəzarət işləri həyata keçirilir. Daxil olan müraciətlər təhlil edilir və baxılması üçün melioresiya və su təsərrüfatı ASC-yə göndərilir. Müraciətlərin sayına görə Göranboy, Sabirabad, Ucar, İmişli, Kürdəmir, Xaçmaz, Ağcabədi, Beyləqan, Biləsuvar və Salyan rayonları üstünlük təşkil edir. Həmçinin fermerlərin müraciətlərlə bağlı müvafiq komissiyaya hər gün operativ məlumatlar göndərilir və problemlərin aradan qaldırılması üçün yerlərdə melioresiya və su təsərrüfatı ASC və yerli icra hakimiyyəti orqanları ilə birgə fəaliyyət göstərilir. Görülən tədbirlərin əsas məqsədi dəyər zəncirinin bütün mərhələlərində, yəni suyun su tutarlarda toplanması, kanallarla nəqli və əkin sahələrinə paylanmasında effektivliyin təmin olunmasıdır. Həmçinin su balansının elektronlaşdırılması, dəqiq uçot sisteminin qurulması və suvarma məlumatlarının elektron kət təsərrüfatı sisteminə inteqrasiya edilməsi sudan səmərəli və qənaətli istifadəni özündə ehtiva edən subsidiya mexanizminin formalaşdırılması istiqamətində təkliflər hazırlanır. Məhdud su resursları kontekstində suvarmanın səmərəliliyinin artırılması üçün suvarma zəncirinin bütün mərhələlərində, o cümlədən birbaşa suvarma fazasında innovasiyaların tətbiqi artıq bir zərurətə çevrilmişdir. Suvarma zəncirinin son mərhələsi olan birbaşa suvarmada fermerlərin pivot, damlama, yağış yağdırma və tamburlu suvarma sistemlərinə marağı yüksəkdir. Dövlət tərəfindən müasir suvarma sistemlərinin qurulması təşviq edilir. Belə ki, suvarma sistemləri dövlət tərəfindən subsidiyalaşdırılan avadanlıqlar siyasına daxildir. Son 2 il ərzində Nazirlik xətti ilə 9,3 min hektar ərazidə suvarma sistemlərinin qurulmasına 28,8 milyon manat subsidiya verilib.
verilən güzəşlərlə 2 il ərzində iqtisadiyyata əlavə 54 milyon manat investisiya qoyuluşu təşviq edilib. Möhtərəm cənab prezident, hazırda yazlıq əkinlər üzrə suvarmanın aparıldığı aktiv dövrdür. Su çatışmazlığının yazlıq əkinlərə mənfi təsirinin minima endirilməsi üçün Nazirlik tərəfindən və müvafiq komissiyanın koordinasiyası ilə digər qurumlarla birlikdə tədbirlər, müvafiq tədbirlər görüləcəkdir. Diqqətinizə görə təşəkkür edirəm. Yəni sizin məruzənizdə açıq aydın göstərilir ki, suyun çatışmamazlığı nə qədər böyük ziyan vurub bizim iqtisadiyyatımıza, kənd təsərrüfatının inkişafına, fermerlərin gəlirlərinə. Biz indi fermerləri, sahibkarları stimullaşdırmaq üçün çox böyük proqramlar icra edirik. Subsidiyalar, güzəşli kreditlər, texnika ilə təminat, gübrə, yanacaqla təminat, bütün bunları dövlət öz üzərinə götürüb ki, fermerlər daha yaxşı yaşasınlar. Onları bütün vergilərdən torpaq vergisi istisna olmaq şərti ilə biz azad etmişik. Amma təkcə suyun çatışmamazlığı, görün nə qədər böyük ziyan vurur bizə. İndi taxılçılıqda məhsuldarlıq daha yüksək olmalıydı. Pambıqçılıqda da həmçinin. İndi təkrar əkinlə bağlı bu il biz birinci dəfə bu təcrübədən istifadə etdik və mənə ilk verilən məlumat o idi ki, 100 min hektarda biz qarğıdalı əkək. Ondan sonra suyun çatışmamazlığı ilə əlaqədar bunu iqtisar elədik 50 min hektara. Amma heç 50 min hektarda da əkə bilmədik. Biz bunu etsək, məsəl üçün 100 min hektarda edə bilsək, bu nə qədər bizə xeyir verəcək, nə qədər bizim yem bazamız genişlənəcək və idxaldan asılıq azalacaq, valyuta xaricə getməyəcək. Ona görə bütün bu məsələlər çox ciddi həm təhlil edilməlidir və edilir və eyni zamanda veriləcək tapşırıqlar və qəbul ediləcək proqram hər tərəfli olmalıdır. Və biz nə mümkünsə bu il etməliyik və əsas işləri əlbəttə ki, gələn ilin əkin mövsümünə hazırlıq məqsədi ilə etməliyik. Mənə göndərilən məktublarla bağlı, mən bu məktubları göndərirəm Prezident Administrasiyasının şöbəsi və Nazirlər Kabinetinə. Məlumat verin Zeynal Nəqdəliyev, məktubların deməli, araşdırılması, orada qaldırılmış məsələlərin araşdırılması və görülən tədbirlər nədən ibarətdir və bu qaldırılan məsələlərin təxminən neçə faizi öz həllini tapıb və bundan sonra hansı addımların atılması gözlənilir? Təşəkkür edirəm, cənab prezident. İcazə verin, məruzə edim ki, təkcə ayın ikisindən başlayaraq iyulun 100 müraciət siz tərəfdən bizim bizə ünvanlanmış araşdırılma tapşırığınız gəlmiş, cənab prezident. Bunların araşdırılmasında 10 müraciət tam olaraq həllini tapmışdır və diqqətinizə məruz edilmişdir. Hazırda hardasa 12-15 müraciət demək olar ki, yerlərdə həllini tapmışdır və biz bununla bağlı məruzəyə hazırlaşırıq. Eyni zamanda bu suyun çatışmamazlığı ilə bağlı olan müraciətlərdir. Onlar dedim. Və eyni zamanda 10 müraciət suyun çatışmamazlığı ilə bağlı sizin tapşırığınız əsasında əlavə potensial imkanlardan istifadə etmək həlli istiqamətində iş görülür. Sizin tapşırığınız müvafiq qurumlara verilmişdir və indi o imkanlar araşdırılır. Ümumiyyətlə, bütövlükdə yerlərdə suyun çatışmamazlığında əsas məsələ həqiqətən də suyun olmaması idi. Bəzi hallarda suyun verilişində onun çatdırılması fermerlərə pozulmuşdu. Onun sistemliyi yox idi və Nazirlər Kabineti ilə birlikdə tapşırığımıza uyğun olaraq qarışdıqdan sonra məsələyə bu nizamlanmış, növbəli təmin edilmişdir. Arxların təmizlənməsi, digər texniki çatışmamazlıqlar aradan qaldırılmışdır. Hazırda bu istiqamətdə, cənab prezident, bütün tədbirlər görülməkdədir. Hər bir məktuba çox diqqətlə yanaşmaq lazımdır və həlli bilavasitə qısa müddət ərzində mümkün olan məsələlər dərhal həll olunmalıdır. Elə məsələlər məktublarla qaldırılır ki, onlar daha geniş miqyaslı iş tələb edir. Əlbəttə ki, onları biz nəzərə almalıyıq. Artıq İqtisadiyyat Nazirliyinə
gösteriş verildi ki bizim indi investisiya proqramımızın imkanları daxilində bu məqsədlər üçün əlavə vəsaitin ayrılması da nəzərdən keçirilsin ki biz gələn ili gözləməyək, nə mümkünsə bu il eləyək və əlavə vəsaitin tapılması ilə əlaqədar Maliyyə Nazirliyi də İqtisadiyyat Nazirliyi ilə birlikdə işləsinlər. Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərov mərzə eləyin. Vəziyyətlə bağlı. Çox sağ olun, müəllim, cənab prezident. Azərbaycan Respublikasının su ehtiyatlarının qiymətləndirilməsi layihəsi haqqında sizin tapşırığınızda əsasən 14-cü ildə, 2014-cü ildə deməli, Hollandiyanın Delta şirkəti ilə müqavilə bağlanmışdır və bütün bu bizim ölkənin su balansının çıxartılması həm yeraltı, həm yerüstü çayların, göllərin bütün təhlili prosesi başlanmışdır. Və təəssüf olsun ki, 2014-cü ildən sonra bu layihənin icrası müəyyən maliyyə çatışmamağı səbəbindən dayandırılmışdır. Və məruzə edirəm ki, bu dövr ərzində bütün Abşeron yarımadasının yeraltı, Bakı Abşeron yarımadasının yeraltı, yerüstü suları və gölləri haqqındakı təhlil təqdim hazırlanmış və müvafiq orqanlara göndərilmişdir. Amma digər bizim çaylarımızın, göllərimizin ölkə üzrə tam təhlili əlavə vəsait tələb eləyir və bu qısa müddətdə qurtara bilər. 17-ci ildən bu layihənin həyata keçirilməsi dayandırılmışdır 17-ci ildən. Əgər müəllim cənab prezident, deməli bizim vaxtınızı çoxalmamaq üçün bir cümlə ilə qeyd edeyim ki, həm hidrotexniki qurğularda, həm göllərin vəziyyətində, su anbarlarının vəziyyətində olan vəziyyət haqqında müvafiq qurumlara ünvanlandığımız məktublar bir qismi öz həllini tapmışdır. Azərenerji tərəfindən Mingəçevir gölünün beton hissəsinin su torpaq yuyulmasından qorunması işləri tamamilə başa çatdırılmışdır. Yuxarı Qarabağ kanalının deməli bütün layihəsi işlənib hazırlanıb verilmişdir. Amma Məhtərəm cənab prezident, bu sizin qeyd elədiyiniz kimi köklü və əsaslı surətdə təmin olunmalıdır. Əgər biz həm suvarma, həm içməli suların həm nəzarətdə olması və səmərəli istifadə olunması, ədalətli bölünməsi üçün biz işlər görmək istəyiriksə, bir neçə təşkilimiz var. İcazə versəydiniz onların bir ikisini. Bəli, bəli. Buyur. Deməli, suyun uçotunun təkmilləşdirilməsi üçün müasir ölçmə vasitələrinin tətbiq edilməsi. Bu prosesi bayaq baş nazir müavini dedi, biz başlamışıq. Yəqin ki, qısa müddətdə bunu qutaracaq. Əkin sahələrində suya qənaət edici müasir suvarma texnologiyasının tətbiqi, müasir suvarma texnologiyalarının tətbiqi üçün istehsalçılara dövlət dəstəyinin verilməsi. Kollektor drenaj tullantı sularının təmizlənməsi və təkrar istifadəyə cəlb olunması istiqamətində tədbirlərin hazırlanması və həyata keçirilməsi. Dağ çaylarında relyefin imkan verdiyi yerlərdə sel sularının toplanması, üçün kiçik su anbarlarının və yağış sularının toplanması məqsədilə su tutarlarının tikintisi. Möhtərəm cənab prezident, mən sizinlə bu müzakirə zamanı dağ çaylarındakı suvarma dövründən başqa akkumulyasiya olunması üçün müvafiq yerlərin seçilməsi və oralarda qış dövründə, yəni suvarma olmayan dövrdə suların akkumulyasiya eləməsi haqqında siz tapşırıq vermişdiniz və o istiqamətdə Azərbaycan Milli Akademiyasının geologiya institutu ilə, hidrogeologiyaları ilə biz bəzi yerlərdə olmuşuq və onun mümkünlüyü haqqında xarici mütəxəssislərə ehtiyacımız var və onları da yəqin ki, bu pandemiyadan sonra dəvət eləyəcək. Çünki təbii olaraq Kürün suyu artmağa doğru deyil, azalmağa doğru gedir və bizim də əsas anbarlarımızı, su anbarlarımızı təmin eləyən Mingəçevir, Varvara, Şəmkir çay və digər anbarlardır. Ona görə də biz gələcək üçün mövcud anbarların Varvara, Türyan çay, Əli çay və təmizlənməsi onların faydalı həcminin artılmasıdır.
Bir də möhtərəm cənab prezident. Çox xahiş eləyərdik ki, bu dövlət əhəmiyyətli Şəmkir, Yenikənd, Mingəçevir, Varvara və Ceyranbatan hidroqovşaqlarının texniki təhlükəsinin qiymətləndirilməsi məqsədi ilə Yaponiyanın imzaladığı, yəni Kaisha şirkəti ilə bağlanmış 17-ci il tarixində müqavilənin həyata keçirilməsi, davam olunması üçün vəsaitin. Nə üçün bu müqavilə icra edilməyib? 17-ci ildə bağlı idi, nə üçün? 17-ci ildə. Bəli, bəli, 3 il keçibdir, niyə icra edilməyib? Deməli, 9 milyon dollar vəsait çatışmadı, ona görə də bu layihənin icrası dayanır. Ona görə bu məsələ öz həllini tapaydı çoxdan. Bir halda ki, müqavilə bağlanıb, buyur, Maliyyə Naziri arayış verir. Möhtərəm cənab prezident, məsələ ilə bağlı məruzə etmək istərdim ki, bu vəsaitin ayrılması ilə bağlı Nazirlər Kabinetinin xüsusi bir qərarı olub. Bu qərara əsasən bu vəsaitin bir qismi Fövqəladə Hallar Nazirliyi tərəfindən 2 milyon dollar məbləğində həll edilməli idi. Yerdə qalan hissəsi isə Azenerji Səhmdar Cəmiyyəti tərəfindən bunun həlli üçün işlər görməlidir. Lakin naməlum səbəblərə görə bu məsələlər axırda öz həllini tapmamaq. Hər iki qurum vəsaiti olub və 14-cü ildə də bu Deltaris şirkəti əsasən apardığı texniki araşdırma ilə bağlı da burada da mən sözün açığı hər hansı bir əsas tapa bilmirəm nəyə görə bu vəsait olmuyor. Amma icazəniz olsa biz bununla bağlı müvafiq arayış təqdim edə bilərik. Siz məsələn araşdırın, çünki mən belə başa düşürəm ki, bu vəsait olub, ancaq Fövqəladə Hallar Nazirliyi və Azenerji bundan istifadə eləmir, belədir? Bəli, o zaman bu vəsaiti dövlət büdcəsindən istəyiblər, amma hər iki qurumu da, bizdə də o zaman bu büdcədə nəzərdə tutulmamışdır, cənab prezident. Bununla bağlı həm Azenerjidə bunun bir hissəsinin nəzərdə tutulmuşdur ki, bunlar versinlər, 2 milyonu isə Fövqəladə Hallar Nazirliyinə vəsait ayrılmışdır. Bu böyük vəsait deyil. Bunu indi yubatmaq olmaz. Neçə il keçib vaxt və əgər bu vaxtında bu olsaydı, bu qiymətləndirmə də aparılardı və bütün bu təmir bərpa işləri də görürlər. Möhtərəm cənab prezident, bizim tərəfimizdən ayrılmış 2 milyon və xatirimdədirsə 3 milyon da Azərbaycan tərəfindən ayrılmışdı və qalanı büdcə bunu təmin etməli idi. Və sonradan bu vəsait təmin olunmadığına görə layihə dayandırılmış. Gərək məsələ qaldıraydınız. Vəsait təmin olunmayıb, siz də məsələ qaldırmamısınız. Mən də bugün bunu işləyirəm. İndi baş nazirə tapşırıq verirəm ki, tez bir zamanda bunu həll eləyin və bu ilki investisiya proqramından vəsait ayırın ki, bu məsələ tezliklə həll olunsun. Siz də o tərəf müqabilləri ilə də əlaqə saxlayın ki, onları indi dəvət etmək lazımdır ki, gəlib bu qiymətləndirməni aparsınlar. Çünki əgər bilirsiniz, bu bürokratiya belə davam edərsə, bu heç bir nəticəyə gəlib çatmayacaq. Çünki kontrakt imzalanıb, vəsait ayrılmayıb. Nəyə görə ayrılmayıb? Kimsə ya istəməyib, ya da ki, istəyib, kimsə verməyib, ya sonra iqtisar olunub. Belə şeylərə son qoymaq lazımdır. İndi isə Ekologiya Təbii Sərvətlər Naziri, məlumat verin. Hörmətli cənab prezident, bildiyiniz kimi iqlim dəyişmələrinin təsiri nəticəsində su ehtiyatlarımız son 10 illiklərdə təqribən 15% azalmışdır. Beynəlxalq iqlim modelləri göstərir ki, 2050-ci ilədək su resurslarımız təqribən daha 15%-ə qədər azala bilər. Əvvəlki dövrlərdə quraqlıq müddəti 2-3 il davam edirdirsə, son 8 ildə davamlı quraqlıqlar müşahidə olunur. Aparılan araşdırmalar göstərir ki, dünya ölkələrində olduğu kimi ölkəmizdə də yağıntıların zaman və məkan üzrə qeyri-bərabər şəkildə paylanması baş verir. İqlim dəyişmələrinin nəticəsində ölkəmizdə havanın temperaturu yüksəlir, bunun nəticəsi olaraq ölkənin dağlıq ərazilərində şaxtalı və qarlı günlərin sayına azalma qeydə alınır. İqlimin istiləşməsi ölkənin dağ çayların qıdalandıran qar ehtiyatların və buzlaqların azalmasına da səbəb olur. Yağıntıların azalması Xəzər sahil rayonları istisna olmaqla ölkənin bütün regionlarını əhatə edir. Anormal hadisələrin sayı və sel daşqın proseslərinin təkrarlanması artır.
Kür və Qanıq çaylarında sululuq norma ilə müqayisədə 2019-cu ildə 29.2, son 6 ayda isə 45.8% azalıbdır. Yağıntılar norma ilə müqayisədə 2019-cu ildə 17%, 2020-ci il isə 25% az olmuşdur. Əsas dağ çaylarımız formalaşan ərazilərdə son 10 ildə yağıntının miqdarı orta hesabla 8.7 dəfə azalmışdır. İqlimin inertliyi əsas götürsək, növbəti 10 illikdə iqlim norma ilə müqayisədə daha 8% azalmanı ehtimal etmək olar. Hər il mütəmadi olaraq hidrometeoroloji xidmət çaylarda sululuq üzrə proqnozları hazırlayır və müvafiq qurumlara təqdim olunur. Bu proqnozlar həm də dağlarda qar ölçmə işləri əsasında aparılır. Bu qədər cənab prezident. İndi söz verilir Prezident Administrasiyasının Dövlət Nəzarəti Şöbəsinin müdiri Kərəm Həsənova mənə geniş arayış hazırlayıb. Çox böyük təhlil işi aparılıb və bu təhlil işini, bu arayışı mən komissiyaya göndərmişəm. Komissiya da buna baxır. Siz indi qısa olaraq məlumat verin görülmüş işlərlə bağlı və mövcud vəziyyəti necə qiymətləndirirsiniz? Təşəkkür edirəm, möhtərəm cənab prezident. İcazənizlə, sizin tapşırığınızla əhalinin içməli su təminatı, suyun keyfiyyəti və bu sahədə olan vəziyyətlə bağlı, eyni zamanda kənd təsərrüfatının suvarma sistemi ilə bağlı bu yaxın günlərdə tərəfimizdən monitorinq aparılmışdır və ölkənin mövcud su ehtiyatları, onlardan istifadə vəziyyəti ilə bağlı araşdırmalar aparılmışdır, arayış təqdim edilmişdir. Bir neçə kəlmə icazə versəydiniz, mövcud vəziyyətlə onu demək istərdim ki, tamamilə çox düzgün buyurursunuz ki, bizim ölkəmizin su mənbələri üzrə 35.6 milyard təxminən kubometr su ehtiyatlarımız qiymətləndirilir. Bəli, axırıncı dəfə su ehtiyatlarımız ölkə üzrə yerüstü su ehtiyatlarımız 1970-ci ildə, yeraltı su ehtiyatlarımız isə 1980-ci illərdə qiymətləndirilmişdir və bugün hal-hazırda bu məlumatlar əsasında biz su sistemi ilə bağlı məlumatlar əldə edirik. Təxminən 40-50 il müddət keçməsinə baxmayaraq su ehtiyatlarımız yenidən qiymətləndirilməmişdir. Bayaq Fövqəladə Hallar Naziri qeyd elədi bu məsələ ilə bağlı. Eyni zamanda içməli su ilə bağlı biz 35.6 milyard kubometr sudan il ərzində təxminən orta hesabla 653 milyon kubometr içməli su üçün su götürülür və bu da su ehtiyatlarımızın 1.8%-ini əvvəllər təşkil etmişdir. Hal-hazırda isə 15% su ehtiyatlarının azalması bu rəqəmlərə təsir etmişdir və 2.2% mövcud su ehtiyatlarından faiz nisbətindədir içməli su. Amma buna baxmayaraq, gördüyünüz kimi bu rəqəmlər çox cüzi təsir edir suyun təminatının azalmasına. Cənab prezident, bir rəqəmi demək istərdim ki, götürülən suyun, yəni sistem üzrə 653 milyon kubometr suyun təxminən orta hesablan 57 milyon kubometr, yəni 9% sistemin texnoloji proseslərinə sərf edilir. 286 milyon kubometri isə müxtəlifə silinir və yalnız 283 milyon kubometr təxminən su, şəbəkəyə daxil olan suyun 45% götürülmüş suyun isə 50% deməkdir bu, istehlakçılara çatdırılmışdır. Bayaq çox düzgün qeyd etdiniz ki, su itkiyə məruz qalır və bu da təxminən istehlakçılara verilən su təchizatının 50% həcmindədir. Yəni, istehlakçılara verilən su itkiyə gedən sudan azdır, azdır təşkil edir. Bəli, bu rəqəmlər var. Eyni zamanda çox düzgün qeyd etdiniz ki, su anbarlarımızda mövcud vəziyyət, yəni hidrotehniki qurğuların və avadanlıqların istismar müddəti bəzi yerlərdə biraz vaxtı keçmiş məsələlər var. Ona görə də çox doğru tapşırıq oldu ki, bu təhlükə mənbələrinin aradan götürülməsi üçün hidrotehniki qurğuların düzəldilməsi ilə bağlı müvafiq iş aparılsın. Digər məsələ isə onu demək istərdim ki, bəzi çox düzgün buyurdunuz ki, suya investisiya qoyularkən investisiyaların sosial-iqtisadi səmərəliliyi düzgün hesablanmır. Yəni, həm əhalinin sayına görə, eyni zamanda təchizat sistemində, yəni investisiyaların geri dönməsi
iqtisadi cəhətdən onların səmərəli olması heç də hesablanmır, düzgün hesablanmır və sosial səmərəliliyinə baxılmır. Belə ki, bəzi ərazilərdə, məsələn, Xaçmaz rayonunda biz bu məsələlərə baxmışıq. Xaçmaz rayonunda bir su mənbəyi müəyyən edilmişdir, su təhsilatı həll edilməmişdən öncə və sonradan isə bu mənbədə də quraqlıq təsir etmişdir və bu bulaq qurulmuşdur və nəticədə 2000 fərdi yaşayış evi, təxminən 10.000-ə yaxın əhali su təhsilatından bugün narazıdır və bu narazılığa diqqətinizə biz çatdırmışıq, siz göstəriş vermişsiniz. Biz əməkdaşlarımızı Xaçmaz rayonuna dərhal ezam elədik və orada bu məsələlərlə məşğul olduq. Zeynal Nağdəliyevin əməkdaşları ilə bir yerdə, şöbəsinə. Və eyni zamanda şikayətlərlə bağlı isə onu demək istədim ki, 12 rayondan su təhsilatı ilə bağlı şikayətlər var idi. Aran rayonları buna əsasən təşkil edirdi. Sabirabad, Saatlı, Kürdəmir, Ucar, İmişli, Beləsuvar rayonları və sizin tapşırığınız əsasında onların su ilə təminatı məsələlərinə ciddi fikir vermişdir və araşdırılmışdır məsələlər. Suvarma sistemi ilə bağlı isə onu demək istərdim ki, orta hesablanan illik 6.3 milyarddan 6.7 milyard kubometrə qədər su təminatı mövcuddur ölkə üzrə. Ölkə üzrə orta hesabla həmin illərdə, deməli 17-18-19-cu illərdə 3.2 dəfə əslində il ərzində suvarma olmalıdır. Bunu Melorasiya səhmdar cəmiyyətinin verdiyi məlumatlardır. Əslində, faktiki vəziyyətdə isə bir qədər fərqli rəqəmlər görünür. Yəni, bayaq Kənd Təsərrüfatı Naziri də qeyd etdi bu məsələni. Yəni, 28 rayonda 671.264 hektar kənd təsərrüfatı suvarma torpaqları, kənd təsərrüfatı torpaqlarında 50%-dən suvarma ortalama həddən aşağı olmuşdur. Yəni, daha kritik vəziyyət Qobustan rayonunda 1.2 dəfə olmuşdur. Ağsuda 1.4 dəfə, Şamaxıda 1.6 dəfə, Zülü rayonunda 1.8 dəfə suvarma işləri həyata keçirmiş. Bu da kənd təsərrüfatının, xüsusilə aqrar sektorunun inkişafına çox ciddi mənfi təsir edən amillərdən biridir. Beləliklə, sizin tapşırığınızla biz suvarma, həm kənd təsərrüfatı suvarma sistemini, həm də əhalinin içməli su ilə təminatlı sistemində biz bu məsələlərə fikir veririk və nəzarətə götürmüşük sizin tapşırığınızla baxırıq. Amma suda sanitar məsələləri də xüsusilə qeyd etmək istərdim ki, cənab prezident fikir verirsə, aidiyyatlı qurumlar tərəfindən yaxşı olar. Epidemioloji vəziyyətdə fikir verirsə, daha yaxşı olar. Suyun keyfiyyəti ilə bağlı bu qədər təşəkkür edirəm. Bilirsiniz, bu nəyi göstərir? Onu göstərir ki, uzun illər ərzində bu sahəyə dövlət nəzarəti olmamışdır. O cümlədən prezident administrasiyasından da olmamışdır. İndi mən göstəriş verəndə, dövlət nəzarəti şöbəsinə göstəriş verəndən sonra onlar işə başladılar, geniş arayış hazırladılar. Kərəm Həsənov bütün məsələləri indi demir, indi vaxt baxımından imkanı yoxdur. Amma bu arayışda hər şey göstərilir. Komissiya formalaşdı, komissiya işə başladı, 3 ay ərzində təhlil apardı. Bütün demək olar ki, qüsurlar üzə çıxdı. Yaxşı, bu qüsurları görən yox idi mi? Adiyyəti qurumlar bu məsələ ilə nə üçün məşğul olmurdular? Hesab edirlər ki, oradan boru çəkdim, burada nə bilim, kanalı betonladım, bundan da iş bitir. Tabii bundan iş bitmir. Gərək işi elə qurasan ki, fermerlər, vətəndaşlar razı olsunlar. Su qıtlığı ola bilər, təbii səbəblər var. Aydın məsələdir ki, quraqlıq, indi keçən il, bu il, heç tarixdə bəlkə də görülmədiyi səviyyədə quraqlıq var indi. Amma əgər düzgün işlər görülsəydi, vaxtı-vaxtında bu məsələlər üzə çıxsaydı, əlbəttə ki, daha az itkilərlə bu vəziyyətdən biz çıxardıq. Ona görə bugünkü müşavirədən sonra geniş tədbirlər planı əlbəttə ki, hazırlanacaq və bugün səslənən təkliflər və eyni zamanda adiyyəti qurumlar tərəfindən aparılmış təhlil nəticəsində təkliflər, yerlərdən gələn təkliflər mütləq nəzərə alınmalıdır. Çünki birinci regionların sosial-iqtisadi inkişafı dövlət proqramını və ondan sonraki proqramları qəbul edərkən, biz yerlərdən məlumat əsasında bir çox məsələləri o proqramlara daxil etdik. İnsanları nə narahat edir? Hansı rayonda hansı problem var? Və bu
ərzələr və təkliflər əsasında biz bu proqramları tərtib etdik. Eyni qaydada bu dəfə də bu olmalıdır. Çünki bütün mövcud olan problemlər gərək bu proqramda öz həllini tapsın. Su təsərrüfatı balansına gəldikdə, yaxşı ki, qısa müddət ərzində bu məsələ həll olundu və təbii ki, bundan sonra müntəzəm olaraq su balansı hazırlanmalıdır və bu bizim üçün əsas bir yol xəritəsi olacaqdır. Su balansı tərtib olunmadan biz öz işimizi planlaşdıra bilmərik. Bizim əsas su obyektlərində müasir ölçü cihazları quraşdırılmalıdır və artıq bir neçə obyektə quraşdırılıb, amma bu çoxdan olmalıydı. Necə ola bilər ki, bizim əsas su anbarlarında ölçü cihazları yoxdur? Nə qədər su gəldi, nə qədər su çıxdı? Dədə-baba üsulu ilə baxırlar, səviyyə baxırlar, orada xətlərə baxırlar, ondan da nəticə çıxarırlar. Ona görə mən soruşmaq istəyirəm Şahin Mustafayevdən, hansı obyektlərdə bu quraşdırıldı və nə vaxt tam təmin ediləcək bu məsələ? Cənab Prezident, deməli 12 ədəd müasir ölçü cihazı Fövqəli Hallar Nazirliyi tərəfindən əldə olunubdur və ondan 4-ü artıq quraşdırılıbdır. Biz ilk növbədə məsləhətləşdik, baxdıq ki, əsas suyumuz hardadır, ona nəzarət təmin eləmək üçün Mingəçeviri götürdük su anbarını. Mingəçeviri su anbarından 3 çıxış var, Yuxarı Qarabağ, Yuxarı Şirvan kanalları, bir də Mingəçeviri SES-ə gedən Varvara su anbarına götürən yerdə. Deməli, biz 3 yerdə orada quraşdırdıq ilk növbədə, bir də Mingəçevirin özünün su həcminin ölçülməsi üçün su cihazı. Bu 4 cihaz artıq quraşdırılıbdır və 25 ədəddə Ekologiya Nazirliyi tərəfindən əldə olunub. Mən düşünürəm ki, bir ay təxminən ərzində 37, yəni 4-ün qurmuşuq, 33-ü də quraşdıracaq və komissiyada biz baxmışıq hansı nöqtələrdə ilk növbədə quraşdırmalıdır. Sonuncu dəfə biz komissiyada bir neçə gün öncə məsləhətləşir, razılaşdırdıq ki, demək, şimal istiqamətdə də bir neçə ən önəmli su anbarlarında və kəmərlərdə, kanallarda da biz bu cihazları quraşdıraq. Düşünürəm ki, bu günün sonuna dək biz zəruri olan bütün işləri bu sahədə, amma kritik olanları bu bir ay ərzində başa çatdıracaq. Fövqəldə Hallar Naziri əlavən varsa? Mühtərəm Cənab Prezident, əslində Ekoloji və Təbii Sərvətlər Nazirliyinin nəzdində su ölçmə cihazları var idi artıq, amma onlar mənəvi və fiziki olaraq köhnəlmişdilər və sizin tapşırığınızdan sonra bu yeni cihazların əldə olunması və quraşdırılması prosesi gedir. Başnazirin müavini dediyi kimi, qısa bir müddətdə ən vacib yerlərdə Ekoloji və Təbii Sərvətlər Nazirindən birgə bunları quraşdıracaq və digər, yəni ikinci əhəmiyyətli, üçüncü əhəmiyyətli yerlərdə də ilin axırına qədər bu proses qurtaracaq. Və bir də, deməli, bizim su itkilərimizi əsasən bu kanallarla, torpaq kanallarla gedən yerlərdə bayaq qeyd elədiyiniz kimi 40, bəzi yerlərdə də 50% qədər olur. Biz bu Almaniya şirkətləri ilə danışıqlar aparmışıq. Suyu dayandırmadan yeni metodologiyayla, yeni üsullarla onları beton kanallar deyil, digər materiallar var, onlarla döşüyüb su itkisini çox minimuma yendirmək olar. Əgər icazə versəz bunu müvafiq qurumlarla bunu biz danışaq, Nazirlər Kabinetində biz təqdim eləyək bu şeyləri. Həm tez başa gəlir, həm ucuzdur, həm də suyun qabağını dayandırmır, yəni o qurulan vaxt. İcazə versəniz bu... Bəli, bəli, mütləq məşğul olun. Mən bir dəfə bu haqda öz fikrimi demişəm, dedim ki, indi dünyada texnologiyalar inkişaf edir. Biz də gərək ən qabaqçı texnologiyaları gətirək ölkəmizdə. Biz indi həmişə hesab edirdik ki, torpaq kanalı əgər beton üzlüyə götürülərsə, təbii ki, itkilər azalacaq, amma bu həm böyük xərç tələb edir, həm də ki, vaxt tələb edir. Ona görə tezliklə o dediyiniz şirkətlə əlaqə saxlayın, onları dəvət edin və qoy bizə göstərsinlər, bəlkə bir pilot layihə də icra eləsinlər. İqtisadiyyat Nazirliyi, deməli, aidiyyəti qurumlarla birlikdə vəsaitlə bağlı məsələlər həll olunsun ki, biz vaxt itirmədən bunu etməliyik. Bizim kanallarımızın 73% torpaq kanalları. Bu da əlbəttə ki, itkilərin əsas səbəbidir. Mingəçevir su anbarının deməli, məsələsinə toxunarkən, Mingəçevir su anbarının
Yuxarı Qarabağ kanalına çıxış hissəsi yenidən qurulmalıdır. Bu məsələ ilə bağlı qərar qəbul edildi, yoxsa yox? Şahin Mustafayev cavab versin. Cənab Prezident, deməli, məruz etdi komissiyanın üzvləri, bəzi üzvləri yerində oldular, baxdılar. Yuxarı Qarabağ kanalının giriş hissəsində qapı var, o qapı faktiki işləmir. Və prinsip etibarilə çox ciddi təhlükə yarada bilər. O qapının işləməməsi həm giriş, Yuxarı Qarabağ tunelin girişini qoruyur, həm də onu tənzimləyir, suyun girişi tənzimləyir, həcmi tənzimləyir. Buna görə yerində olduq, vəziyyət çox pisdir, ağırdır və onu təcili olaraq baxılmalıdır. Artıq Fövqəladə Hallar Nazirliyi müqavilə bağlı Yaponiya şirkəti ilə araşdırmalar aparılıbdır. Layihə smeta sənədləri hazırdır. Hazırdır. Bəli, artıq hazırdır və Fövqəladə Hallar Nazirliyi komissiyaya müraciət etdi. Komissiyadan İqtisadiyyat Nazirliyinə artıq göndərilib materiallar. İqtisadiyyat Nazirliyi qısa müddətə baxıb layihə öz qiymətləndirmə verəcək. Hesab edirəm ki, qısa müddətdə bu layihənin başa çatdırılması mümkündür və zəruridir. İcra müddəti təxminən nə qədər ola bilər? Yəqin aylardan gedəcək söhbət, cənab prezident. Onda uzatmayın, tezliklə baxın bu məsələyə. Və əlbəttə ki, bu müşavirənin yekunu olaraq imzalanacaq sərəncamda da öz əksini tapmalıdır. Elektron su təsərrüfatı, informasiya sistemi haqqında artıq burada deyildi. İndi əsasnamə bildiyimə görə hazırlanır. Bunu da tezləşdirin, tezliklə təqdim edilsin, imzalansın. Və bu elektron kənd təsərrüfatı informasiya sistemi ilə inteqrasiya şəklində artıq bir vahid bir informasiya sistemi kimi olacaq, eləmi? Bəli, cənab prezident. Elektron su təsərrüfatı, elektron sistemlər bütün aidiyyatı dövlət qurumlarının informasiya sistemləri inteqrasiya olunacaqlar, o cümlədən kənd təsərrüfatı informasiya sistemi. Bəli. Eyni zamanda bizim PEYK imkanlarından da biz istifadə etməliyik. Mən bilirəm ki, Azərkosmos da bu işlərə cəlb edilib. Mütləq, yəni müntəzəm olaraq həm müşahidə aparılmalıdır. Eyni zamanda mövcud olan problemlər artıq PEYK vasitəsilə müəyyən edilməlidir və bu işlər də müntəzəm olaraq aparılmalıdır. Əkin sahələrinin müasir texnologiyalar əsasında suvarılmasına böyük ehtiyac var. Xüsusilə nəzərə alsaq ki, indi suya biz qənaət etməliyik. Ona görə bu işlərə xarici mütəxəssisləri biz cəlb etməliyik. İndi komissiya bu məsələ ilə məşğul olsun. Və eyni zamanda sahibkarları da biz gələrək həvəsləndirək. Sahibkarlar üçün həvəsləndirici, stimullaşdırıcı addımlar atılmalıdır ki, onlar bu müasir texnologiyalara daha da yaxından cəlb olunsunlar və ola bilər güzəşli kreditlər xətti ilə, yaxud da ki, hansı imtiyazlar xətti ilə ki, təkcə dövlət öz üzərinə götürməsin, onsuz da biz lazımı infrastruktur məsələlərini həll edəcəyik. Amma bu sahibkarların özləri üçün də bir motivasiya yaratsın ki, müasir texnologiyalardan istifadə etsinlər. Burada əlbəttə ki, maarifləndirmə işi aparılmalıdır, təqdimatlar aparılmalıdır ki, sahibkarlar görsünlər ki, əgər bu texnologiyadan istifadə edəcəklərsə, onda dövlətin güzəştləri nə olacaq və məhsuldarlığın dərəcəsi nə qədər artacaq. Yeraltı və yerüstü su resurslarının qiymətləndirilməsi məsələsi hesab edirək ki, həll olunub. İndi çatışmayan vəsait tezliklə ayrılmalıdır və hidrotexniki qurğuların təftişi də həmçinin bu işlərə də mütləq harici mütəxəssislər cəlb edilməlidir. Əkin sahələrinin suvarılması üçün qrafiklərin tətbiq edilməsi prosesi başlamışdır və hesab edirəm ki, bu çox əhatəli bir proses olmalıdır. Ölkə üzrə hər yerdə qrafiklər tətbiq edilməlidir və çox ciddi nəzarət olmalıdır. Bu məsələ həll olunarkən, əlbəttə ki, bu elektron kənd təsərrüfatı informasiya sistemi ilə də uzlaşmalıdır və fermerlər də buna cəlb edilməlidir. Çünki suların bölüşdürülməsi ədalətli olmalıdır. Yerlərdən gələn bəzi məktublarda göstərilir ki, bəzi hallarda bu ədalət prinsipi pozulur. Kimin imkanı var, kimin təsiri var, kimin haradasa yüksək vəzifədə qohumu var, onun əkin sahəsinə su verilir, amma
başka fermer susuz kalır. Ona göre grafikler adaletli olmalıdır ve geniş ictimaiyet bu işlere celp edilmelidir. Elbette ki nezaret mekanizmi olmalıdır. Merkezi ve yerli icra organları birlikte bu işlerle meşgul olsunlar. Mene verilen məlumata göre bir çox yerlerde su hatlarına kanunsuz koşulmalar var. Ve öyle bir ki bu meseleye hiç kim cevabdehlik taşımır. Birincisi bu koşulmalar kanunsuzdur ve buna yol verme olmaz. İkincisi mene gelen məlumata göre bazı təsarrufatlarda lazım olmayan kadar sudan istifadə olunur. Ancak diğer təsarrufatlara su çatmır. Ona göre burada da çok işlek nezaret mekanizmi olmalıdır. Hem vizual, hem elektron nezaret mekanizmi. İndi xüsusi cihazlar var ki onlar mesela şimdi borularda təzyiqin aşağı düşmesi neticesinde derhal signal verir. Ona göre burada da en müasir sistemler cəlb edilməlidir ki bu mesele elektronlaştırılsın. Ve vahid informasiya portalında, informasiya sisteminde öz əksini tapsın. Ve artık siz göreceksiniz. Eğer hansısa hissede təzyiq aşağı düşüb, demeli orada kanunsuz koşulmalar var. Buna qətiyyən yol vermək olmaz. Bütün bu kanunsuz koşulmalar aradan kaldırılmalıdır tezliklə. Yerli mərkəzi icra orqanlarını bu işlere cəlb etmək lazımdır. Lazım olarsa hüquq mühafizə orqanlarını ki burada da bu xaosa son qoyulsun. Ve en dəhşətlisi odur ki, heç kim buna məsuliyyət daşımır. Ve qanunsuz qoşulmalara karşı heç bir ceza mexanizmi yaxud da ki nəzarət mexanizmi yoxdur. Çünkü bütün qurumlar hesab edir ki, bu onun işi deyil. İndi əgər komissiya işləməsəydi, bu komissiyanı mən yaratmasaydım ve bunu üzerə çıxarmasaydım, belə də devam edəcəkdi. Ona göre mütləq bu məsələ tezliklə öz həllini tapmalıdır. İtkilərin kəskin azaldılması ilə bağlı kompleks tədbirlər görülməlidir. Əlbəttə, itkilərin əsas mənbəyi torpaq kanallarıdır, amma təkcə torpaq kanalları deyil. Digər mərhələlərdə də itkilərə yol verilir. Bəzi hallarda bu itkilər süni şəkildə şişirdilir. Bəzi hallarda heç itki olmur, amma itkilərə silinir suyun həcmi. Burada da mənə verilən məlumata görə xoşa gəlməz hallar kifayət qədər geniş vüsət alıb. Ona görə birincisi bu itkiləri biz azaltmalıyıq. Çünki 40-50% itki dözülməz bir səviyyədir. Mən yenə də deyirəm, bizim mövcud olan su mənbələrimiz və su resurslarımız kifayətdir, əgər itkilər aradan qaldırılsa. İçməli su layihələrinə, meliorasiya layihələrinə böyük vəsait qoyulur. İndi yenə də müasir texnologiyalar var. Boruların istismar müddətinin uzadılması üçün yeni texnologiyalar var. Onlardan istifadə etmək lazımdır. Amma elə bil ki, kiməsə sərf edir bu itkilər. Çünki itkilər olan yerdə uçot olmur. Nə istəyirsən, itkilərə silmə olar. Ona görə çox xüsusi bir, ayrıca bir proqramın içində ayrıca bir istiqamət olmalıdır və qrafik tutulmalıdır ki, itkilərin azadılması hansı templə gedəcək, hansı ildə, hansı səviyyə düşəcək və əgər düşməyəcəksə, buna məsuliyyət daşıyan qurumlar, onların rəhbərləri cəzalandırılmalıdır. Qurtardı, getdi. Yoxsa ildən elə mən bunu eşidirəm. İtkilər, itkilər. Yaxşı, itkilər var, bunun yolu var da. Bu illər ərzində bunun yolunu məhər tapmaq mümkün deyildir. Deməli, kimsə maraqlıdır ki, bu itkilər olsun. Hər kəs nəticə çıxarsın. Dağ çaylarının sularının yığılması ilə bağlı təkliflər səsləndi. Bunu mən dəstəkləyirəm. Artıq geniş təhlil aparılıbdır bizim dağ çaylarımızda mövcud olan su resursları. Ona görə su tutarlarının və kiçik su anbarlarının tikilməsi və dağ çaylarının əsas bizim su xətlərinə birləşdirilməsi məsələlərinə də mütləq baxılmalıdır.
Hesab edirəm ki, qısa müddət ərzində bu işi biz görə bilərik və yenə də çox işlək bir nəzarət mexanizmi olmalıdır. Bir məsələ də su ehtiyatlarının qiymətləndirilməsi ilə bağlıdır. Bu qiymətləndirmə aparılarkən eyni zamanda bizim su ehtiyatlarımızın artırılması ehtimalı nə dərəcədə realdır, bu mümkündür yoxsa yox və bəlkə də bizim bilmədiyimiz elə sahələr var ki, orada mənbələr var, sadəcə olaraq işlər aparılmayıb, kəşfiyyat aparılmayıb. Əgər indi mənə burada məlumat verilir ki, Sovet dövründə yeraltı və yerüstü su mənbələri qiymətləndirilib, görün, nə qədər vaxt keçib bunun üstündən. Üstəgəl yeni texnologiyalar. Bizim bəlkə də haradasa geniş su mənbələrimiz var, biz sadəcə onu bilmirik. Oğuz-Qəbələ-Bakı su kəmərinin tikintisi də Sovet vaxtında əldə edilmiş bilgilər əsasında icra eləmişik. O vaxt bu məsələ ortalığa çıxmışdır, təkliflər səsləndirilmişdir və o vaxt biz mərkəzi ümumtifaq fondlardan asılı olduğumuz üçün bu sahəyə pul ayrılmamışdır. Ona görə icra edilmədi. Ancaq layihə olmasa da hər halda bütün bilgilər var idi ki, bu bölgədə geniş və çox gözəl təmiz su mənbələri var. Ona görə bu qiymətləndirmə aparılarkən mütləq su ehtiyatlarımızın artırılma ehtimalı da mütləq təhlil edilməlidir. Torpaq kanallarının yenidən qurulması ilə bağlı artıq təklif verildi. İndi qısa müddətli və uzun müddətli proqram tutulmalıdır. Xarici mütəxəssislər, yeni texnologiyalar, dediyim kimi pilot layihələr icra edilməlidir. Siz bir neçə yerdə deməli o pilot layihələrin icrası üçün yerlər seçin ki, biz bir neçə kanalda bu işi başlayaq və ondan sonra bunu sınayaq. Hardasa bir bəlkə bir neçə ay, bir il ərzində ki, ondan sonra əgər bu öz səmərəliyini göstərərsə və bu yeni texnologiyalardan istifadə edə bilər. Verilən təkliflər arasında 22 kanalın yenidən qurulması nəzərdə tutulur. İlkin mərhələdə ona görə bax bu kanallar necə yenidən qurulacaq? Bax, bu əsas məsələ bundadır. Və əgər biz buna nail olsaq, biz hardasa 300 min hektara yaxın əkin sahəsinə suyun təminatını tam həll edəcəyik. Mil Qarabağ kollektorunun yenidən qurulması məsələsi də gündəlikdədir. Hansı işlər görülüb və hansı təkliflər var? Şahin Mustafayev, siz məlumat verin. Cənab Prezident, qeyd etdiyiniz kimi təkliflərin içərisində 21 deməli kanalların yenidən qurulması və əsaslı təmir təklifi verilmişdir. Artıq siz qeyd etdiniz ki, təxminən 300 min hektara bu kanallar xidmət edirlər. Bu kanalların su itkisi deməli götürmək olar təxminən 30-40% ətrafında su itkisinə yol veririk və biz deməli bu kanalların yenidən təmir etsək, onda deməli bu artıq su hesabına həm xidmət etdiyimiz sahələrin keyfiyyətini artıraraq daha yaxşı suvarma sistemi, daha yaxşı suvarmanı təmin edə bilər. Eyni zamanda genişləndirmək də mümkün ola bilər. O ki qaldı mil kollektorun əsaslı təmirinə, o da çox vacib bir layihədir. Orada da biz ciddi problemlər görürük və ilk növbədə bu kollektorun təmir olunması məqsədə uyğun hesab olunmuşdur. Biz komissiyada buna baxmışıq və Melioratsiya Su Təsərrüfatı Səhmdar Cəmiyyətinin təklifini əsas götürərək ilk növbədə deməli bu kollektorun təmiri, əsaslı təmiri məsələsini gündəmə gətirmişik. Yanaşma belə oldu ki, biz ilk növbədə magistral kanalları və ondan çıxan birinci dərəcəli su kanalları, ikinci dərəcəli su kanallarının təmirini prioritet hesab etdik. Yəni kompleks olaraq bir blok qutarandan sonra digər bloka işlərin deməli həyata keçirilməsi başlamağı nəzərdə tutulur ki, kompleks şəklində bir bloku, magistral kəməri ondan çıxan deməli birinci dərəcəli, ikinci dərəcəli kanalları varsa onlar və onlardan da paylaşıcı şəbəkələrinə keçən hissəsi bir dəfəli təmir olunsun. Yəni biz yarımçıq işləri qoymayaq, bir blok qutaraq.
Verilen təkliflər əsasən Aran regionu əhatə edən deməli su kəmərləridir. Araz çayından bəzi hissəsi Kür çayından qidalanan su kəmərləridir və hesab edirik ki, bütün göstəricilər onu göstərir. Bunlara baxmayaraq biz təklif ondan ibarət, komissiyanın təklifi ondan ibarətdir ki, ilk növbədə texniki iqtisadi əsaslandırmalar hazırlanmalıdır. Layihə smet sənədləri hazırlanmalıdır. Ondan sonra yekun qərar prioritetlər üzrə artıq qəbul olunmalıdır ki, maksimum səmərəli təmin olunsun. Kollektorun uzunluğu hardasa 100 kilometrdən çoxdur, ona görə bu çox böyük layihədir. Meliorasiya və su təsərrüfatı sənədlər cəmiyyətinin sədri nə kimi məlumat verə bilər bu məsələ ilə bağlı? Mühtərəm cənab prezident, CHP bölgəsində yaranmış gərgin vəziyyətdə pandemiyanın dünyada bu cür duyan elədi bir vaxtda su təsərrüfatı məsələlərinə, su itkilərinə, suyun idarə olunmasına görə belə bir tədbirin keçirməsinə görə növbədə mən sizə dərin minnətdarlığımı bildirirəm. Burada deyilən məsələlər hamısı çox düzgün vaxtında qaldırılmış məsələlərdir. Məsələləri mən onu deyə bilərəm ki, 17 il ərzində bu sahədə siz çox böyük işlər gördünüz Azərbaycanda. Əgər bir gün Taxtakörpü su anbarı olmasaydı, Şəmkirçay su anbarı olmasaydı, Bakı, Sumqayıt, şəhərlər, su təchizatında, şimal zonanın suvarma məsələlərində çox ciddi çətinliklər var. Bir gün həqiqətən quraqlıq şəraitində Bakı su təchizatı məsələsi, içməli su məsələsi bir fəlakətli vəziyyət yaranda bilərdi. Amma gördüyünüz tədbirlər nəticəsində həm Şimal zonasında və Bakı şəhərində, Sumqayıt şəhərində buna işkəsi hiss eləməyib. Bu da əgər Bakıya verilən suyun 70%-i Ceyranbatan su anbarından götürülür. Onun gələn suyun Bakıya 70%-i Ceyranbatandan götürülür. O da Taxtakörpü su anbarından götürülən suyun hesabına. Qərb bölgəsində də Şəmkir çay su anbarının tikilməsi qərb bölgəsinin problemləri çox həllirliyi yüksək səviyyədə və onun da xeyrini uzonanın əhalisi hiss edir. Burada quraqlıq məsələsi, cənab prezident, bu son 70 ildə Müngəçevir su anbarı istifadəyə verilənindən birinci dəfədir ki, bu səviyyəyə düşür, indiki bir səviyyəyə düşür. Deməli, davam edilməsi bu səviyyəyə gətirmiş qalır. Sizin yaratdığınız komissiya çox fəal işləyir, çox yaxşı işlər görülür. Biz səhmdar cəmiyyət olaraq bu sərəncamın icrası ilə bağlı 2010 və 2020-2030-cu illər üçün proqramı tərtib edib komissiyaya təqdim eləmişik. Həmin proqramda sizin qarşıya qoyduğunuz vəzifələr hamısı öz əksini tapıbdır. Yəni, su itkilərinin azaldılması, su ehtiyatlarından respublikada istifadə olunması, müasir texnologiyaların tədbiq olunması, suyun idarə olunması üçün institusional dəyişikliklərin aparılması, bütün məsələlər öz əksini tapıb komissiyada baxırlar, yaxınmaqlar. Yəqin ki, sizə təqdim olunacaq. Amma sizə təqdim olunan o 22 magistral kanalın tikintisi, eyni zamanda orada bir Qarabağ kollektorunun tikintisi və bir neçə su anbarının tikintisi məsələlərindən başlanması, əsasən də bu işlərin görülməsi üçün layihə smet sənədlərinin hazırlanması, müasir texnologiyalara uyğun işlənməsi nəzərdə tutulur. İndi müasir texnologiyalar var, bu işlər də yəqin ki, layihələrində təzə tədbiq olunanda bu müasir texnologiyalara uyğun aparılacaq. Mil Qarabağ kollektori, Mil Muğan kollektorunun davamıdır cənab prezident. Kollektorun tikintisi deməli çoxdan layihələndirilib. İslam İnkişaf Bankının deməli hesabına burada texniki iqtisadi əsaslandırma aparılıb. Ondan sonralar vəsaitlə bağlı olaraq o sahə hələ bir qədər geri bağlanıldı. Amma onun çəkilməsi çox vacibdir, çünki həmin zonada gördüyünüz böyük su təsərrüfatı işləri Şəmkir zonasından başlayıb gələn Goranboy, Samuq, bu rayonlarda görülən işlər mütləq o
çöl suların atılması için hemen kalitenin rekonstruksu olmasını, yeniden kurulmasını talep edin. Ama çok görürüz ki o iş, o balcı iş değil, böyle iş değil. Gerek 22 yılın üzerinde işlersin ama efektli işti. Ve biz bu ülke buraklığına bağlı bütün imkanları biz su imkanlarına göre etrafı suyla tahmin edemeyiz. Ama birinci növbede içmeli su meselesini biz esas götürmüşük ki içmeli meselesine bakalım. Şimal zonasında müeyyen ekinlerin aparılmasında bizim tekliflerimiz olur ki şimal zonasının suyu esasen Bakı'nın su mukayetinin içmeli suyuna gelir ve o suyun kent serbası sahasına yönetmek herhalde bir kadar çetinlik yaradı böyle Bakı'nın su tercih altında. Ayrıca da başka sahalarda bizim kentlerimizin ekseriyetinde siz bilirsiniz indi sular çekilir. O çay sularından istifade edirler. Bozul kurumlar kurdursun. O kurumlara gerek su verilsin. Bu işler görülsün. Yani biz alternatif su mermelerinden de istifade edirik. Yani kolektörlerin suyundan da istifade edirik. Bu dakika Kür çayının suyuna biz 48 kub kolektörlerin suyunu katırıp ki 48 kub metre saniye su çok. Bu dakika bizim elimizden tutur ki pamuk sahillerine su alabilir. Biz Qarabağ kanalına umumi imkanın 70% kadar su götürür. Şirvan kanalına biz 60% kadar su götürürük. Ve bu 60%'dan 70%'dan çalışırız ki növbəliyi artırmaqla, kent sabah nazirliğiyle, bunların yerdeki idarələriyle, icra hakimiyyətlərindən birlikdə qrafiklər 580 minə yaxın fermerlə müqavilə bağlanır. 580 min bu fermer bilir ki, onun haradan gələcək, necə gələcək. Hökumətin inteqrasiya eləmişik kənd təsərrüfatı nazirliyində olan sistemə. İndi hər bir adam orada öz suyunu nə vaxt alacaq, nə vaxt suyla təmin olacaq, onların hamısını bilir. Ümumiyyətlə, su təsərrüfatı sahəsində kadastrın hazırlanması təmin olunur bu qısa müddətdə. Kadastrın içərisində 200 min adda meliorasiya obyektlərinin adı var ki, hansını ki, bugün tapmaq olur. Yəni, çoxun aparmaq sizin qoyduğunuz, qarşıya qoyduğunuz məsələlərin həlli üçün bu görülən işlər özəklə effektini verəcəkdir. Biz komissiyaya lazım olan maddələri təqdim eləmişik. Əgər tapşırıq versəz, hər halda xarici mütəxəssislərin dəvət olunması ilə biz bu görülməsini sizin tələblərin səviyyəsində qura biləcək. Diqqətinizə görə minnətdaram. Biz sudan elektrik stansiyalarının fəaliyyətindən də istifadə edirik və əlbəttə həm su elektrik stansiyalarının fəaliyyəti, eyni zamanda istilik elektrik stansiyalarının fəaliyyəti əlbəttə ki, sudan asılıdır. Çünki bu soyutma işləri olmadan istilik elektrik stansiyaları fəaliyyət göstərə bilməz. İndi qeyd etdiyim kimi, biz son vaxtlar elektrik stansiyalarının rehabilitasiyası ilə bağlı, müasirləşdirilməsi ilə bağlı böyük işlər gördük, itirilmiş gücləri bərpa etdik. Hardasa 800 megavat səviyyəsində bu yaxınlarda Mingəçevir istilik elektrik stansiyasının yenidən qurmadan sonra açılışı olmuşdur və stansiya 2400 megavat elektrik enerjisi generasiya edir. Əlbəttə ki, bu sahədə soyutma məqsədi ilə sudan qənaətlə istifadə edilməlidir. Və eyni zamanda Xəzər dənizinin səviyyəsi aşağı düşüb və bu ilk növbədə Sumqayıt istilik elektrik stansiyasının fəaliyyətinə çox mənfi təsir göstərir. O da 525 megavat gücündə olan stansiyadır. Və istisna edilmir ki, Şimal 1, Şimal 2 elektrik stansiyalarının soyutması ilə bağlı problemlər yarana bilər. Orada da ümumi generasiya gücü 800 megavatdır. İndi Azərenerjinin sədri məlumat versin, bu Sumqayıt elektrik stansiyasının soyudulması üçün estakada tikilir və bu tikinti nə yerdədir və nə va başa çatacaq və ümumiyyətcə Xəzərin suyunun aşağı düşməsi ilə
bağlı hansı qabaqlayıcı tədbirlər görülür ki, biz özümüzü bu vəziyyətdən sığortalaya bilək. Buyurun. Təşəkkür edirəm, mühtərəm cənab prezident. Qeyd edim ki, çox doğru siz qeyd etdiniz. Xəzərin səviyyəsinin son ildə 1 metr yarıma qədər aşağı düşməsi nəticəsində sahilin ləpə döyən deyilən hissəsindən soyutma sistemi üçün dövrən nasoslarının suyu gətirdiyi, qəbul etdiyi bir ərazi seçilmişdi. Bu da doğru deyildi. Ona görə biz sizin göstərişinizlə vəziyyəti biz sizə məruzə etdik və sizin göstərişinizlə bütün tədbirlər planı həyata keçirildi və 750 metr dənizin dərinliyi dənizə doğru estakadının tikilməsi artıq başa çatıb. Bu ayın sonunda 6 ədəd çox böyük, güclü nasoslar artıq Bakıda olacaq. Oktyabr ayının axırı, noyabrın əvvəllərində artıq bu Sumqayıtda yaranan o su problemini həllinə biz nail olacağıq. O ki, qaldı bizim dənizin səviyyəsinin düşməyindən itirdiyimiz elektrik enerjisinə. Bugün reallıq, bugün bu son həftənin reallığı oldu ki, bugün əgər 8% isti havaların keçməsi texniki göstərici olaraq biz qoyuluş gücündən itiririksə, 8%-də səviyyənin aşağı düşməyindən. Hal-hazırda Sumqayıt elektrik stansiyası 420-430 megavat gücündə fəaliyyət göstərir. Yəni bu təsiri bunun bu qədər, bizim böyük maya dəyərində də çox ciddi təsiridir. O ki, qaldı şimal 1, şimal 2-yə, eyni problem demək olar ki, orada var. Biz ancaq dərinləşdirici, lil soğuran qurğulardan istifadə edərək hələlik, bu, orada da eyni 8-10% itkimiz var. Cəmisi 800 megavatlıq elektrik stansiyası, 400 şimal 1, 400 şimal 2. Şimal 1-i bildiyiniz kimi rotorun dəyişilməsi, köhnə olması ilə bağlı 30 megavat biz orada itiririk, 370, amma havanın və dənizin təsirindən bugün 320 megavatla işləyir. Ancaq şimal 2, orada da biz hadəsi 30 megavat itiririk dənizin səviyyənin aşağı düşməsi ilə. Bugün cəmisi 670 megavatla biz tam stabil gücdə çalışırıq. İndi Xəzər dənizinin suyunun səviyyəsinin dəyişməsi indi bu təbii səbəblərə bağlıdır. Bunu heç bildiyimə görə alimlər də bugünə qədər müəyyən eləyə bilmirlər nə üçün bir müddət su gedir, ondan sonra suyun səviyyəsi qalxır. Və bu belə də bir dövrü xarakter daşıyır. Ona görə biz istənilən vəziyyətə hazır olmalıyıq və son illər ərzində hər il Xəzərin səviyyəsi aşağı gedir. Ona görə bütün lazımi tədbirlər görülür. İndi estakada yaxın aylarda istifadə veriləcəkdir. O ki, qaldı şimal 1, şimal 2. Bu günə qədər hələ ki, suyun səviyyəsinin düşməsi o qədər də təsir eləməyib. Amma biz də hazır olmalıyıq ki, əgər gələcəkdə bu proses davam edərsə, buna biz hazır olmalıyıq. Və bütövlükdə bütün su təsərrüfatı məsələlərinin həllində əlbəttə ki, energetika sektoru da fəal olmalıdır və koordinasiya tam olmalıdır və bu mövsümü xarakter əsasında biz öz generasiya güclərimizi işə salmalıyıq. Bizim indi tələbatdan haradasa 1000 megavat artıq generasiya gücümüz var. Ona görə istənilən stansiyanı biz ya söndürə bilərik, ya da ki, onun fəaliyyət əmsalını aşağı sala bilərik ki, bu işlər tam belə uzlaşma şəklində həll olunsun. İçməli su layihələri ilə bağlı məlumat vermək üçün sözü verirəm Qorxmaz Hüseynov. Mühtərəm cənab prezident, mən sizə təşəkkür edirəm. Siz bugün içməli su təsərrüfatında olan həm uğurlardan, həm də nöqsanlardan geniş danışdınız. Mən də icazə verirsəniz, bununla bağlı bir neçə məsələlərə toxunmaq istəyirəm. Son zamanlar iqlim dəyişmələri ilə bağlı regionlarda bir neçə rayonda suyun verilişində fasilələr yaranmışdı. Bu əsasən Xızı, Altağac
rayonlarında su membelerinde suyun azalmasıyla bağlı olmuştu. Aynı zamanda Zagatala şehrinde dar çaylarında baş veren taşkınlar zamanı membede bulanıklık arttığına göre şehrin suyun verilişinde fasileler yaranır. Siz çok doğru gelirlediniz ki altyapıların tikintisi, su membelerinin kurulması aslında bu meseleler doğru meselelerdi. Zamanında bu layihalar hazırlanırken bu ihtiyatlar kıymetlendirilip ama iklim şəraitinin bu cür değişmesi olabilsin ki nəzərə alınmayıb. Ama biz qabaqçadan bu dinamikaları nəzərə alaraq həm suyun keyfiyyət parametrlərində, həm həcmində bir neçə rayonla bağlı məsələ qaldırdıq və sizin sərəncamınızla bu rayonlarda işlər həyata keçirdi. Lerikdə, Qobustanda, Aqstafada, Gədəbəydə, Şamaxı və Tovuzda. Şamaxı və Tovuz şəhərlərində hələ bu layihələr tam başa çatmasa da, birinci mərhələdən sonra şəhərin suyun verilişində nisbətən problemlər aradan qaldırıldı. Lakin digər rayonlarda isə həmin alternativ mənbələr hesabına şəhərdə suyun verilişində heç bir problem yaranmamışdı. Xaçmaz şəhəri ilə bağlı mən demək istəyirəm ki, Xaçmaz şəhərinin su mənbəyi seçilərkən Uçqun bulağı onun qədim mənbəyidir. Həmin mənbədə suyun həcmi çox olduğundan onu biz Bakıya gələn Bakı xəttinə qoşmuşduq. Hal-hazırda yaranan vəziyyətdə iki məhəllədə suyun verilişində fasilə, yəni suyun həcmində azalma müşahidə edəndə biz həmin suyu Xaçmaz şəhərinə birləşdik. Lakin, cənab prezident, tək Xaçmaz şəhəri deyil, bir çox şəhərlərdə, Şamaxı, Qax, Qəbələ, Xaçmaz və s. şəhərlərdə xüsusilə beynəlxalq maliyyə qurumlarının vəsaiti ilə layihələndirən rayonlarda layihələr 9-cu, 12-ci illərdə əsasən hazırlanıb. Və bu layihələr hazırlanarkən şəhərin mövcud ərazisi nəzərə alınmışdır. Amma sonradan bildiyiniz kimi ölkəmizdə Abşeron yarımadasında regionlarda şəhərlər sürətlə böyüyür. Və bu böyümə nəticəsində təkcə Şamaxıda 1000 ev bu gün layihədən kənarda qalıb. Yəni layihə zamanı bu evlər yox idi. Xaçmazda 1450 ev, Qaxda 682 ev, Qəbələdə 500 ev və s. Yəni bir çox rayonlarda bu hallar var və biz bununla bağlı yeni layihələr hazırlayacaq ki, gələcəkdə investisiya proqramı çərçivəsində bu kəndləri... Axı, siz hər dəfə mən açılışlarda olanda, siz mənə məlumat verirdiniz ki, bu layihələr elə hazırlanıb ki, 2030-cu ilə qədər artan əhalini nəzərə alsın. İndi isə deyirsən ki, əhali artıb, 1000 ev orada tikilib, ona görə su çatmır. Bəs necə ola bilər onda 30-cu ilə qədər siz bunu planlaşdırırdınız ki, indi 600 ev tikilib və su çatmır? Cənab Prezident, üzr istəyirəm, bizim suyun hesabatı 30-cu il nəzərə alınmaqla və hələ artımı nəzərə alınmaqla da, amma infrastruktura ayrılan vəsait mövcud ərazi üçün nəzərdə tutulduğundan yenidən, yəni maliyyələşib yenidən qurulmalıdır. Yəni bütün rayonlarda bunun bütün, həm də xüsusilə yenə deyirəm, beynəlxalq maliyyə qurumları tərəfindən maliyyələşən rayonlarda, çünki beynəlxalq maliyyə qurumları bu layihələrə əlavə vəsait ayırmayıblar. Onlar ayrılmayıb, onda müraciət edəydiniz hökumətə, dövlət investisiya proqramından biz vəsait ayırardıq. Onlar ayırmayıb, siz də oturmuşsunuz ki, onlar ayırmayıb, mən də otururam, heç nə eləmirəm. Və yaxşı ki, heç kim bilmir ki, yeni evlər tikilir, Azərbaycan əhalisi artır və artacaq. Və hər dəfə mənə deyirdiniz ki, 2030-cu ilə qədər hər şey nəzərdə tutulub. Mənbə də, infrastruktur da. İndi də deyirsən ki, yox, 600 ev orada tikilib, 1000 ev burada tikilib, ona görə su çatmır. Şahin Mustafayev, nə kimi arayış verə bilərsən bu məsələ ilə bağlı? Bu məsələ araşdırılıb, yoxsa yox? Cənab Prezident, hələlik detallarla biz bunu araşdırmamışıq, amma tapışığınızla biz hər rayonumuzda yarımçıq qalan, xüsusilə yarımçıq qalan, hansı ki başa çatmayıb, siz çıxışınızda qeyd etdiniz rayonlar üzrə, indidən araşdırmalıyıq ki, dediyiniz kimi 10 il, 15 il müddətində tam təmin olunsun. Həm yarımçıq qalan, həm də ki, bitmiş hesab olunan layihələr indi sən demə belə çıxır ki, digər evlər nəzərə alınmayıb. Ya su mənbəyi düzgün seçilməyib, ya yoxdur. Ya da ki, yeni evlər tikilib, əlbəttə yeni evlər tikiləcəkdir. Azərbaycanın hər bir yerində yeni evlər tikilir. O demək deyil ki, o evlər tikiləndə onlar susuz qalmalıdır. Deməli, bu bəri başdan nəzərə alınmalıydı. Ona görə bu məsələləri siz təhlil edin. İndi xarici maliyyə qurumları tərəfindən maliyyələşən layihələrə əlavə vəsaitin ayrılmasına da baxın. Dəqiq hesablamalar aparılsın.
yerlərdə də prezident administrasiyasına tapşırıram. Bu deməli rəqəmləri təhlil edin. Hansı şəhərdə, o şəhərlərdəki içməli su layihələri başa çatıb, hansı şəhərlərdə, hansı evlərə su verilmir. Çünki mən açılışlarda olanda mənə mərcə edilir, cənab prezident, 100% bu şəhər su ilə təmin edilib, 24 saat fasiləsiz su verilir. Bu məlumatı mənə verirlər. İndi sən demə, mən açılışlarda iştirak etdiyim şəhərlərdə, orada bəzi evlərdə su yoxdur. Belə şey olmaz. Bu nəzərə alınmalıdır. 2030-cu ilə qədər, hətta 2035-ci ilə qədər məlumat mənə verilirdi təqdimatlarda. Bu göstərilirdi ki, əhalinin artımı nəzərə alınıb. İndi sən demə, nəzərə alınmayıb. Bunu çox ciddi araşdırmaq lazımdır və mənə bir neçə mənbədən məlumat verilməlidir. Həm komissiya tərəfindən, yerli icra orqanları tərəfindən və Azər Sudan. Davam elə. Cənab Prezident, Abşeron yarımadasından gəldikdə, Abşeron yarımadasında siz də qeyd etdiyiniz kimi, biz 2011-ci ildə sizin xüsusi tapşırığınızla Abşeron yarımadasında əhalinin artımını, inkişafı nəzərə alıb baş plan hazırladı. Hazırlanmış baş plana görə işlərin icrasına 12-ci ildən etibarən başlanıldı. Qeyd eləmək istəyirəm, 2011-ci ildə mən bir neçə rəqəmləri demək istəyirəm. Abşeron yarımadasına 598 milyon kub su verilirdi 2011-ci ildə. 2019-cu ildə isə 526 milyon, yəni 12% az su verilmişdi. Lakin həmin vaxtda abonent sayı 50% Abşeron yarımadasında artmışdı. Yəni 684 min abonentə qarşı 1 milyon 17 min abonent olmuşdu. Görsən odur ki, itirilən suyun həcmi 20% azalmışdı. Görsənən odur ki, qurulan yeni infrastruktur, şəbəkələr, yəni 2600 kilometrdən çox su şəbəkəsi çəkilmişdi. Bu, ümumi baş planın birinci mərhələsi üzrə görüləcək işin 34% idi. Magistral xətlər 252 kilometr magistral xətlər cəmisi 54% icra olunmuşdu. Su ambarları 16 ambar tikilmişdi, bu da ümumi tikiləcək ambarların 33%-ini təşkil edirdi. Cənab Prezident, aparılan təhlillər göstərirdi ki, şəhərdə olan böyük su itkilərindən qarşısını almaq üçün bu infrastruktur layihələrinin tamamlanması vacib şərtdir. Şəhərin xüsusilə Binəqədi, Sabunçu, Suraxanı, Xəzər rayon ərazisində çox böyük genişlənmə tikintilər aparılmışdı və daha çox fərdi həyət evləri tikintisi baş vermişdi. Burada həm əhalinin artımı, həm genişlənən ərazi, həm də ki, yaşıllıqların artırılması, suya olan tələbat artırılmışdı. Amma mən bir daha qeyd etmək istəyirəm ki, Abşeron yarımadasına verilən su şəhərin su təminatına tam bəs edə bilər. Biz bu il keçən ilkindən müqayisədə 1 kub saniyə, yəni təxmini 85 min kub gün az su qəbul edirik, şəhərə az su ötürürük. Bu da məlum səbəblərdən Ceyranbatan gölündə Taxta körpünün su ehtiyatlarını balanslaşdırmaqla bağlıdır. Bir də Kür çayında suyun verilişini götürürlər ki, çətinliklə bağlıdır. Lakin biz əgər infrastrukturu tamamlayarıqsa, bu artıq qalan, itirilən suyu bərpa edib əhaliyə verə bilərik. Çox böyük ərazilərdə magistral xətlər şəbəkə kimi istismar olunur. Həddən çox qanunsuz birləşmələr var. Xüsusilə bağ massivlərində, magistral xətlər üzərində xüsusi nasosxanalar quraşdırır vətəndaşlar tərəfindən. Yəni bu, bugünün dünənin məsələsi deyil, uzun illərin məsələsidir. Ona görə də magistral xətlər əslində ambarları qidalandırmaq üçündür. Ambarlar isə qəza vaxtı suyun verilişini və pik saatlarda, pik tələbatlarda su təchizatını qarşılamaq üçündür. Bizim ambar layihələri, magistral xətt layihələri başa çatdıqdan sonra bu tikinti normalarına cavab verməyən şəbələr, hansı ki, bugün 26%-dir. Amma görülən işlərdən əvvəl bu 56% idi ki, biz bunu 26%-ə salmışıq. Lakin bugün bu xətlərin bu şəkildə olması, xüsusilə yay aylarında əslində digər mövsümdə su çatışmamazlığı yoxdur. Yalnız yay aylarındakı bu qapalı sistem deyil, bugün o öz başına tikirlər hamısı açıq sistem olduğu üçün suyun germetikliyi itir və sistemdə boşalma yaranır. Nəticə itibarilə həm həmin ərazilərdə suyun verilişində çətinlik yaranır, eyni zamanda daimi su alan ərazilərdə təzyiqlər düşməsindən biz fasiləli rejimlərə keçmək məcburiyyətində qalırıq. Ona görə də fürsətdən istifadə edib, cənab prezident, mən qeyd etmək istəyirəm ki, bu layihələrin başa çatdırılması xüsusi
tapşırıqlar verməyiniz məqsədidir. Söz yox ki, dediyiniz məsələlərdə Azərsu açıq səhmdar cəmiyyətidir. Şəxsən mənim günahlarım var. Burada qanunsuz istifadələrə qarşı mübarizə yəqin ki lazımi səviyyədə aparılmır. Qanunsuz qoşulmalara qarşı mübarizələr lazımi səviyyədə apara bilməmişik və bu səbəblərdən də, yəni infrastrukturun yenilənməsi üçün tədbirlər görülməlidir. Bir neçə kəlmədə suyun keyfiyyəti ilə bağlı demək istəyirəm, cənab prezident. Mən sizə məruz elədim, siz xüsusi tapşırıq verdiniz ki, Ceyran Batanda ən müasir qurğu tikilsin. Çünki həmin vaxtı Ceyran Batanda 3 nöqtədən su birbaşa göldən götürülüb şəhərə verilir. Biz o qurğunu tikməklə əslində su həcmini artırmamışdıq. Sadəcə şəhərə verilən suyun keyfiyyətini ən yüksək standarta gətirmişdik. Və həmin o bir göldən birbaşa götürülüb verilən sular bütün şəbəkəyə qarışırdı. Ona görə də demək olar ki, bütün sularımızın keyfiyyət parametrləri aşağıdır. Bugün Abşeron yarımadasından verilən bütün suyun keyfiyyət parametrləri həm bulanıqlıq baxımından, həm bakterioloji çirklənmə baxımından tam standartlara uyğundur. Təbii ki, lokal çirklənmələr mövcuddur. Bunun üçün də biz həm mərkəzi laboratoriya yaratmışıq, həm 9 regional laboratoriyamız var ki, fəaliyyət göstərir. Və cənab prezident, itkilərlə bağlı mən bircə kəlmə qeyd edirəm. Hansı rayonlardakı layihələr tam başa çatıb, itkilər 14-22% civarında dəyişir. Təbii ki, burada idarə etmədən də çox şey asılıdır. Amma haradakı layihələr başa çatmayıb, itkilər 50%-ın da üstündədir bəzi yerlərdə. Ona görə də bir daha deyirəm ki, infrastrukturun yenilənməsi ilə biz lakinına nail ola bilərik. Sayğaclaşmayla bağlı nə vaxt bu işi siz başa çatdıracaqsınız? Sayğaclaşma, cənab prezident, 89% icra olunubdur. 227 min sayğacsız abonentimiz var, 228 min isə istismar müddətimiz var. Amma bu ölkə üzrədir, rayonlarda aşağı səviyyədədir. Abşeron yarımadasında 89.5%-dir, regionlarda biraz aşağı, təxminən 114 min regionda. Olmağın bir səbəbi də var, cənab prezident, bizim tutaq ki, Balakəndə, Qazaxda, Yevlaqda, Neçalada hələ layihələr icra olunmayıb deyə həmin yerlərdə biz sayğaclaşma aparmağımızın elə bir mənası da yoxdur. Biz o layihələri kompleks icra edirik. Aydındır. Neftçala rayonunda vəziyyətlə bağlı nə deyə bilərsən? Hal-hazırda gərgindir, cənab prezident. Orada baş verən məlum hadisə ilə bağlı Neftçala şəhərinin özü və 38 kəndi hal-hazırda yəni içməli sudan məhrum olubdur. Biz Fövqəladə Hallar Nazirliyi rayon icra hakimiyyəti və bizim dəstəyimizlə orada maşınlarla həm modul tipli qurğulara su daşınır, həm də şəhərə su daşınır, çənlər quraşdırılıb rayonda, həyətlərdə və həmin çənlərə suyun verməklə biz... İndi məsələ əsaslı şəkildə nə vaxt həll olunacaq? Həll üçün, cənab prezident, siz keçən il sərəncamınızda 5 milyon vəsait ayırmışdınız. Bu il investisiya proqramında 5 milyon vəsait ayrılıb, biz layihənin tikintisinə başlamışıq və daha etibarlı mənbə olaraq sizin iştirakınızdan təməl qoyması və bir neçə rayonda açılışı olan Şirvan-Muğan magistral xəttindən Salyan ərazisindən ora 44 kilometr magistral xəttinin tikintisinə artıq başlanılıbdır. Bu ilin noyabr ayında başa çatması planlaşdırılır və eyni zamanda bu xətt boyu bütün kəndlərə də biz gələcəkdə investisiya proqramı. Yəni nə vaxt Neftçala şəhəri və o kəndlər nə vaxt məsələ həll olunacaq? Vətəndaşlar bunu eşitmək istəyir. Cənab prezident, noyabr ayına biz içməli suyu mövcud şəbəkəyə bağlayacağıq şəhərin özündə və şəhər şəbəkəsindən qidalanan qəsəbələrə. Amma kəndlər üçün biz bunun təklif hazırlayacağıq ki, əlavə vəsait həmin kəndlərə xətlərin çəkilməsi üçün. Və noyabrə qədər məsələ necə həll olunacaq? Biz yalnız maşınlarla, əgər bu vəziyyətdə biz suyu qismən veririk ki, texniki məqsədlərə istifadə edək. Zeynal Məqdəliyev, məlumat verin, bu maşınlarla ki, deyir ki, suyu çatdırırıq, bu kifayət eləyir şəhərə. Bu haqda məlumatınız var? Cənab prezident, ümumiyyətlə məlumat belədir ki, su qıtlığı var. Onu mən bilirəm, su qıtlığı var. Deyirəm, bu qorxmaz şeydir, deyir ki, maşınlarla çatdırırıq, su ilə təmin edirik. Mən soruşuram, doğrudan belədir, yoxsa yox? Su verilir, amma icazə verin, cənab prezident, araşdırın, mərcə edim sizə. Araşdır. Şahin Mustafayev, siz baxmışsınız bu məsələyə komissiyada? Bəli, cənab prezident, biz baxmışıq bu məsələdə. Neftçala şəhərində vəziyyət çox ağırdır, gərgindir, daşıma ilə, maşınlarla su çatdırılır və məruz olunduğu kimi noyabr ayında bunu başa çatdırırlar. Amma qorxma Hüseynov məruz etməlidir, orada investisiya problemləri də var. Biz sonuncu komissiyada İqtisadiyyat Nazirliyinə də deməli, məlumat edib
Onlara da bir tavşırak getirdi ki onlar da baksınlar, çatışma vesaire hakkında araştırma yaparsınlar ki size maruz olan müddette bu mesele öz halde tapsın. Aynı zamanda Cenab-ı Prezident, biz meseleye bir kadar global yanaşmak istiyorduk. Çünkü bir sıra bizim yaşayış mantıklarımız birbaşa Kürt çayından su götürürler. Necə ki Neftçala götürürdü. Bu gelecekte qeyd etdiyiniz kimi bilmək olmaz. Yani suyun həcm necə olacak? Biz məcbur olacağız qış aylarında Mingəçevir su ambarında ehtiyatlarımız yığılaq. Elə olan halda ola bilsin ki gelecek. Bizim məntəqələrde, Kür çayından birbaşa su götürən məntəqələrde su çatışmamazlığı olsun. Ona göre biz düşünürük ki, bu məsələlərin üzerinde de çalışmak lazımdır. Alternatif imkanlar araştırılmalıdır ki, Kür çayından birbaşa içməli su götürən bizim yaşayış məntəqələrin təchizatını davamlı ve dayanıqlı edək. Mütləq çalışın, tezliklə bu məsələ öz həllini tapsın və o vaxta qədər indi maşınlarla su daşınır. Bunu da məlumatı mənə dəqiq verərsiniz, bu vətəndaşları təmin edir yoxsa yox. Əgər təmin etmirsə, onda əlavə imkanlar tapmaq lazımdır ki, vətəndaşları təmin edə biləcək səviyyədə bu maşınlarla su daşınıb vətəndaşlara çatdırılsın. Bizim bir məsələmizdə narahatlıq doğurur. Bu da çaylar boyu yerləşən kətlərdə modul tipli təmizləyici qurğuların vəziyyəti. Çünki mənə yerlərdən məlumat gəlir ki, bəzi hallarda bu qurğular işləmir. Vaxtı ilə Ekologiya Təbii Sərvətlər Nazirliyi xətti ilə bu qurğular quraşdırılmışdır. Səhv etmirəmsə, haradasa 400-ə yaxındır, yaxud da ki, 400-dən çox belə bir qurğu quraşdırılmışdır. Amma sonra bəzi məlumatlara görə bunların istismar müddətində buraxılmış səhvlər, eyni zamanda burada nəzarətsizliyin nəticəsində bu qurğular ya sıradan çıxmışdır, ya da ki, onlar öz keyfiyyətini itirmişdir. Bir sözlə, bu məsələ ilə bağlı çox ciddi təhlil aparılmalıdır və mənə məruzə edilməlidir. İndi bu məsələ ilə bağlı Ekologiya Təbii Sərvətlər Naziri, nə deyə bilərsiniz? Hörmətli Cənab Prezident, sizin tapşırığınızla 2009-cu ildən başlayaraq 465 modul tipli təmizləyici qurğu quraşdırılmışdır və bu qurğular uzun müddətdir ki, içməli suyun kür boyu olan kəndlərin istifadəsi üçün verilirdi. 2018-ci ilin əvvəlində bu qurğular 2018-ci ilə qədər bu qurğular Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən istismar olunurdu və nəzarət olunurdu. 2018-ci ildən sonra artıq Azər Su tərəfindən istismar olunur və monitorinq tapşırığınızla və xüsusən də Neftçalada olan su problemləri ilə bağlı orada birgə monitorinq aparıldı. Ekologiya Nazirliyi, Səhiyyə Nazirliyi və Azər Su tərəfindən monitorinqlərə biz dövlət administrasiyanın dövlət nəzarəti şöbəsinin mütəxəssisləri də cəlb olunmuşdu. Monitorinq aparıldı. Cənab Prezident, demək olar ki, əksər modul tipli qurğular işlək vəziyyətdədir və çalışırlar. Amma bəziləri artıq onların yaşı da 2009, 10, 11, 12-ci illərə qədər tikilmişlər. Onlar daha çox artıq köhnəliblər və onların ya yenisi ilə əvəz olunması və ya o yerlərdə daha çox mərkəzləşdirilmiş qaydada suyun təminatı daha məqsud uyğun olar. Bugün mütəmadi olaraq sizin verilmiş tapşırığınızla əsasən bu monitorinq işləri aparılır, bütün kür boyu bu modul stansiyalar deyək, suyun həm keyfiyyəti yoxlanılır, həm də suyun tədarükü yoxlanılır. Və burada əksər rayonlarda bu işlər bugün Azər Su Səhmdar Cəmiyyəti tərəfindən aparılır. Bir neçə yerlərdə, xüsusən də bu Neftçala yanında bu problemlər mövcuddur, amma orada artıq sizin tapşırığınızla mərkəzləşdirilmiş qaydada bu suyun, içməli suyun daşınması təmin olunacaqdır və bu problemlər qismən həll olunacaqdır. O kəndlər hansılar ki, birbaşa Kürdən
qıdalanırdı bu içməli sular, sularla. Orada bir neçə problem də həm də var. Kür çayında və ondan çıxan kanallarda suyun səviyyəsinin aşağı düşməsi, o da istər-istəməz bu modul tipli qurğuların normal davamlı fəaliyyətinə də təsir göstərmişdi. O da bir negatif təsir ondan ibarətdir. Amma inanıram ki, burada Azərsu Səhmdar Cəmiyyəti də uzun müddətli proqram hazırlayıbdır. Sırf bu qurğuların və Kür boyu kəndlərin su təminatı üzrə və o qurğular yaşlaşdıqca və deyək ki, onların istismar müddəti bitdikcə onlar ya yenisi ilə əvəz olunacaqdır, ya orada mərkəzləşdirilmiş formada su verilməsi nəzərə tutulur. Təşəkkür edirəm. Bu məsələ də mütləq komissiya tərəfindən araşdırılsın və bu məsələ ilə bağlı imzalanacaq sərəncama da daxil edilsin, bunun təftişi və bundan sonraki addımlar nədən ibarət olacaq? Çünki bu çox önəmli bir infrastruktur layihəsi olubdur və biz mütləq bu modul qurğuları işlək vəziyyətdə saxlamalıyıq. Əlbəttə ki, dediyinizdə də həqiqət var. Kür çayının səviyyəsinin aşağı düşməsi ilə əlaqədar burada da bəzi problemlər yaranıb. Ona görə geniş təhlil aparılmalıdır və Prezident Administrasiyası bu məsələ ilə bağlı yerlərdən məlumat alıb mənə təqdim etməlidir. Artezian quyularının qazılması ilə əlaqədar Meliorasiya və Su Təsərrüfatı Cəmiyyətinin sədri məlumat verir, neçəsi qazılıbdır və ilin sonuna qədər hansı işlər görüləcək? Möhtərəm Cənab Prezident, bu il siz artesian quyularının qazılması limitini bir qədər artırıb, əlavə vəsait ayırıbsınız. Deməli, hər il 300 quyu qazılırsa, bu il artıq 400 quyu, 60 quyu da Görünbar oyana ayrıca verilmişdir. İstili yerdə 443 quyudur. 443 quyunun qazılması üçün bayaq burada çıxan suallar ki, var idi. Bunun üçün Ekologiya Təbii Sərvətlər Nazirliyinin verdiyi rəqəmlərlə, verdiyi ölçülərlə deməli, quyuların yeri yerdə hakimiyyətlərlə birlikdə müəyyənləşdirilib və bu işdə tender sənədləri hazırlanaraq həyata keçirməyə başlayıb. Artıq 200-ə yaxın quyuda işlər tamamlanıb. Elektrik enerjisinə qoşulması məsələsi qalıb, biz Azərbaycandan xahiş eləmişik ki, bunları qoşsunlar, istifadəyə verək və biz ilin axırına canda o 443 quyunun hamısını qazıb istismara təhvil verəcəyik. Yəni, bu quyular çox vacibdir, amma cənab prezident, yeraltı suların səviyyəsinin aşağı düşməsi prosesi də gedir bu respublikada. Bunu bilməliyik, yəni bu quyuları bayaq qazırdıq, həmən quyu bizə verirdi 40 litr su saniyədə, indi verir 25 litr saniyədə su. Köhnə quyuların özlərinin də debiti su vermə azalıbdır və eyni zamanda enerji səhvləri də artır. Bu il biz quraqlığa görə bütün artezianları və nasos stansiyalarını, haradakı su mənbəyi məlumdur, var. Orada tam sutqa ərzində işlə təmin edirik, yəni cəmaatın su ilə təmin olunması üçün. Bizim artesian quyuları seçmir, içməli su, suvarma suyu. Arada nə imkan var, eyni zamanda heyvandarlığı, malqaranın da baxılması üçün bu sular çox böyük kömək olur. Cəmaat da çox razıdır sizin bu elədiyiniz kəndlərdə qurduğunuz bu su təsərrüfatı işləri ilə bağlı. Burada bu içməli su ilə bağlı çox söhbətlər gedəcəyəm bizə. Mən bir şeyə bir mütəxəssis kimi demək istəyirəm, uzun müddətdir bu sahədə çalışan olan kimi. Bakı şəhərinin su təchizatı məsələsində biraz planlaşmada, ümumiyyətlə işin aparılmasında müəyyən qədər nəzərə alınmayıb. Bakı şəhərində su daxil olur, hamı deyir ki, içməli sudur. İçməli su da veririk biz. Amma bu içməli suyun 50%-dən azı gedir içməli su kimi. Geridə qalan gedir texniki su kimi sənaye müəssisələrinə, başqa sahələrə, eyni zamanda yaşıllıqlar çoxdur, yaşıllıqların suvarılmasına. Əgər bu tempo getsə, qabaq Sovet dövründə Bakıya iki cür su girirdi. Bir texniki su, bir içməli su. Şorlar suyu texniki içməli su kimi gəlirdi. Ceyran botlarından o vaxt götürülən su texniki su kimi idi. Bu məsələyə
Bakının tehlikeli su meselesine bakılmalıdır. Hem su varma için hem de sanayi mühendisleri için. Şimdi Sumqayıtın yanında bu arada sanayi kompleksi yaranır. Bunların hamısı suyla işleyir, susuz işleyen sanayi yok. Bu mesele bakılmalıdır. Komisya bakacak, bu meseleye de bakacak. Hele komisya ona göre yaradılıb ki bu meseleye ve bütün başka meselelere baksın. Ve indi müşavirənin yekunu olarak prezidentin sərəncamı hazırlanmalıdır. Bütün tapşırıqlar orada yer almalıdır. Eyni zamanda proqram artıq imzalamağa hazır olmalıdır. Ve hesab edirəm ki, bütün bu işlərdə adiyyatı qurumlarla yanaşı ictimaiyyət nümayəndələri də iştirak etməlidir. Ve komissiya öz işində ictimaiyyət nümayəndələrini də cəlb etsin. İlk növbədə alimlər bu işlərdə fəal rol oynamalıdırlar və su ehtiyatlarımızın qiymətləndirilməsində və su ehtiyatlarının artırma deməli ehtimalının dəyərləndirilməsində və bütün digər işlərdə alimlər mütləq iştirak etməlidirlər. Ekologiya üzrə mütəxəssisləri mütləq cəlb edin bu işlərə. Çünki biz sudan elə istifadə etməliyik ki, ekoloji tarazlığa bunun mənfi təsiri olmasın. Çünki bəzi ölkələrdə biz tarixdən bilirik, böyük su layihələri icra edilirdi, amma mənbələr və su ehtiyatları düzgün təhlil edilmirdi. Ona görə indi su varma üçün bunun yaxşı təsiri olubdur, amma ekoloji vəziyyəti gərginləşdiribdir. Ona görə mütləq ekologiya üzrə mütəxəssislər cəlb edilməlidir. Qeyri-hökumət təşkilatları cəlb edin, vətəndaş cəmiyyətinin nümayəndələri də bu işlərdə fəal olsunlar və sizin bəlkə də görə bilmədiyiniz məsələləri onlar diqqətə çatdıracaqlar. Media nümayəndələrini cəlb edin. Hesab edirəm ki, geniş mətbuat konfransı keçirilməlidir. Ümumiyyətcə, bütün dövlət qurumları mətbuatla çox sıx əlaqədə olmalıdır və müntəzəm olaraq görülmüş işlər haqqında məlumat verməlidir. Bizim bu müşavirəmiz də bir növ vətəndaşlara verilən hesabatdır. Eyni zamanda vətəndaşlar bilsinlər ki, biz hansı işləri görməyi planlaşdırırıq və onlardan da təkliflər gözləyirik. Çünki əgər bu müşavirələri biz qapalı şəkildə keçirsək, heç kim bilməyəcək, onda yerlərdən təkliflər gəlməyəcək. Ona görə bu müşavirə də ictimaiyyət üçün açıq olacaq və yerlərdən təkliflər, əlbəttə ki, hesab edirəm ki, işimizə köməklik göstərəcəkdir. Təbii ki, bütün bu işlər böyük vəsait tələb edir. Ona görə hökumət və adiyyatı qurumlar, Maliyyə Nazirliyi, İqtisadiyyat Nazirliyi, digər qurumlar xərclər smetasına çox dəqiqliklə baxmalıdırlar. Qətiyyən imkan vermək olmaz ki, xərclər süni şəkildə şişirdilsin. Bütün icra ediləcək layihələr açıq tender əsasında görülməlidir. Çünki bəzi hallarda bizdə korporativ maraqlar üstünlük təşkil edir və elə hallar var ki, bir və bir neçə şirkət bütün tenderlərdə qalib gəlir. Əlbəttə, elə layihələr var ki, ancaq bunu təcrübəsi olan və böyük layihələrdə iştirak edən şirkətlər icra edə bilər. Bu təbiidir. Ancaq bu layihələrlə bağlı bir çox sahələrdə kiçik, orta həcmli, o qədər də böyük peşəkarlıq, kvalifikasiya tələb etməyən layihələr də olacaqdır, kontraktlar da olacaqdır. Ona görə yerli sahibkarlar, onlar da hazır olsunlar. Çünki biz doğrudan da böyük infrastruktur layihələrinin icrasını davam etdirəcəyik. Ona görə ictimai nəzarət təmin edilməlidir. Smetalara, xərc smetalarına çox ciddi dövlət nəzarəti də olmalıdır. Əlbəttə ki, bütün bu işləri səmərəli şəkildə davam etdirmək üçün vahid idarə etmə mexanizmi işlənməlidir. Bu tapşırıq da mən verirəm, bunu da hazırlayın ki, bundan sonra ancaq koordinasiya şəklində bu işlər görülsün.
komissiya, aidiyyəti qurumlar, bugün su təsərrüfatında fəaliyyət göstərən 4 qurumumuz var. Deməli, Azərsu, Meliorasiya və Su Təsərrüfatı Səhmdar Cəmiyyəti, Fövqəladə Hallar Nazirliyi, Ekologiya və Təbii Sərvətlər Nazirliyi. Ona görə bu qurumlar, ondan sonra geniş ictimaiyyət, alimlər, ekologlar, Prezident Administrasiyası, Nazirlər Kabineti ümumi rəhbərlik etməlidirlər, nəzarət etməlidirlər ki, bütün bu işlər planlı şəkildə həll olunsun və biz yaxın gələcəkdə su təhlükəsizliyimizlə olan problemləri də həll etdik. Necə ki, enerji təhlükəsizliyi məsələləri həll olundu, nəqliyyat təhlükəsizliyi məsələləri həll olundu, indi ərzaq təhlükəsizliyi məsələlərinin həllinə biz yaxınlaşırıq. Su təhlükəsizliyi məsələləri də öz həllini tapmalıdır. Sağ olun.